Hanımlar ve beyler, bu programda göreceğiniz Hams gerçeğiydi. Bütün oyananlar, karşılayın, Fira gelir. Sabahınız xeyir bütün oyananlar, oyanmışsınızsa, bizimle berabersinizsə, nə xoş bizə. Deyirəm ki, bu bazar səhəri, bu şənbə səhərini bizimle keçirməyi nə deyirsiniz? Səhərə pozitiv oyanmaq və eyni zamanda da özünüzün əhval-ruhiyyəsini pozitivə kökləməyə nə deyirsiniz? Razınızsa, o zaman bugünə artıq start verək və bizimle bərabər başlayaq. Bugün bizimle bərabər oyanan Baku Pikin əməkdaşlarına dərin təşəkkürümü bildirmək istəyirəm ki, səhəri elə bizimle bərabər, bax burada, Xəzər Media Mərkəzində, Xəzər ailəmizdə açılır. Ona görə də deyirəm ki, əgər sizin də hər hansısa bir ailənizin özəl günü varsa, bu özəl günü həqiq etdirmək istəyirsinizsə, əbədi olaraq xatirələrdə qalsın. O zaman mütləq Baku Pikə müraciət edin ki, yaddaşlardan silinməyən fotoları sizə bəxş etsinlər. Növbəti təşəkkürümüz isə əlbəttə ki, bizim dəyərli dostumuz, informasiya dəstəkçimiz Trendaz, Millaz və Deyaz saytı olacaq ki, və bu saytlarla da bərabər siz nə edə bilərsiniz? Bütün informasiyanı, gündəmdə olan bütün məlumatları elə onlardan əldə etmiş olacaqsınız və eyni zamanda da unutmayacaqsınız ki, biz Oyan Azərbaycanla bağlı nə varsa, hər şey elə Trendaz, Millaz və Deyaz saytlarında var. Dostlarla bərabər isə, səhəri pozitivə açırıqsa, bu günləri pozitiv səhərlər bəxş etmək istəyiriksə, dəyərli dostlarımıza ona görə də unutmuruq ki, bizimlə bərabər olmaq gərəkdir. Bugün də studiyaya daxil oldum, özəl dekorlarımı gördüm, çox bəyəndim və bu özəl dekora görə də əlbəttə ki, mən Nuraiza Collection-a dərin təşəkkür etmək istəyirəm. Nuraiza bizim çox dəyərli dostumuzdur və hər şənbə və bazar səhəri studiyamızı fərqli, kreativ düzəldir və bu kreativlik də yalnız Nuraizadadır. Siz də Nuraizaya müraciət edərək özəlliklərdən əldə edə bilərsiniz. Evinizdə xüsusi bir güşə yarada bilərsiniz. Bunun üçün Nuraiza Collection sizə yardımcı olacaq. Geyinmə gəlincə isə, bəli, bugün mən Las Vegas mağazasından geyinmişəm. Las Vegas'ın Nərimanı filialından. Deyəcəksiniz ki, rəngi çox gözəl. Həqiqətən mən də çox bəyəndim. Və eyni zamanda da bu ilin trenddə olan rəngi olmasa da, amma geyimin üslubu və geyim tərzi özü çox gözəldir. Çünki tulumlar hal-hazırda dəbdədir. Elə siz də bu özəl tulumlardan indi əldə edin. Çünki hər hansı bir tulumu, hər hansı bir geyimi geyinirəmsə, demək olar ki, günün sonuna qədər orada artıq ondan qalmır. Gedin, alın, geyinin və özünüzün qamətinizi, gözəlliyinizi Las Vegas'la bərabər tamamlayın. Saçıma, vizajıma gəlincə isə mən studiyada bəzənirəm. Buradan dəyərli dostlarıma təşəkkür edirəm. Saçım üzərində nuru çıxan, vizajım üzərində isə Zeynəb çalışdı. Hər iki xanıma dərin təşəkkür edirəm. Çünki bugün səhəri mənimlə bərabər açdılar. Sabahınız xeyir qızlar deyirəm və bilirəm ki, artıq siz indi yuxuya qərq olacaqsınız. Çünki səhər saat 5-dən sizi bircə mən oyada bilərəm. Odur ki, indi isə biraz istirahat edin. Yatın sabah yenidən səhər tezdən mənimlə bərabər oyanıb günə start verəcəksiniz. Ayaqqabılarıma gəlincə isə mən dəyərli dostum papatiyamı heç vaxt unutmuram və geyinmə də özəl olaraq hər bir ayaqqabımı da papatiyadan əldə edirəm. Bilirəm ki, siz də papatiyanı çox sevirsiniz və papatiyanı hal-hazırda təbrik etmək istəyirəm ki, bu yaxınlarda Ukraynada, Moldovada yeni bir mağazalar açıldı. Dostlarıma yalnız uğurlar arzu edə bilərəm. Onlar artıq Bakıda, Azərbaycanda yox, artıq dünyada hər kəsin qəlbinə yol tapırlar və eyni zamanda da qadınlarımızın, xanımlarımızın düzgün qaməti üçün özəl ayaqqabılar bəxş edirlər sizlərə. Odur ki, xanımlar, siz də bu yararlanın, çünki Azərbaycanda, Bakıda bu var. Bakının, Azərbaycanın bir çox dilbər güşələrində papatiyalarımız var, əldə edə bilərsiniz. Günə deyirsiniz, nə ilə başlayaq görəcəm? Bugün oyunlar olacaq, hədiyələr olacaq, sualınız varsa o zaman bilin ki, əmin olun ki, olacaqlar. Bu günləri biz yenə də sizə Fragantik Bakudan özəl ətirlər bəxş edəcəyim. Bunun sualı isə əlbəttə ki, oyan.azərbaycan Instagram sosial şəbəkəsində olacaq. Daha sonra bizim dəyərli dostumuz Nizami Kino Mərkəzindən iki gözəl dəvətnamə bilib bizdə. Biz sizə verək ki, gedin həftə sonunu istənilən filmləri izləyərək keçirin. Sonra nələr olacaq? İndi bir-bir xatırlamağa çalışırım, amma narahat olmayın, günün sonuna qədər yavaş-yavaş hər bir şeyi xatırlayacağım. Amma ona qədər deyirəm ki, əgər istəyirsinizsə, gəlin görək səhəri bizimlə kim açsın? Səhər kiminlə bərabər açaq və hansı əməkdaşımızı salamlayaq? İsmailı salamlayaq. İsmail hər səhər bizimlə bərabərdir. İsmailla fayda var. Görək İsmail bugün bizə nə deyəcək? Nəyin faydası var, nəyin yox? İsmailın təqdimatında. Müzik
Bəşər tarixinin ən qədim ədəbiyyatlarından olan dartın eramızdan əvvəl 3000-ci ildə Çində geniş yayılmağa başladı. 16-18-ci əsrdə Avropada infeksional xəstəliklərə qarşı dartçından istifadə edilirdi. Bəs görəsən bu möcüzəvi bitkinin hansı faydaları var? Darçın qanda olan xolesterol səviyyəsini aşağı salır. Gündəlik yarım çay qaşığı darçın qəbul etmək qan şəkərinin tarazlanmasına kömək edir. Ürək damar sisteminin fəaliyyətini tənzimləyən bu ədviyyat tərkibində olan kalsium və lif ürək xəstəliklərindən qoruyur və infarkt riskini azaldır. Alimlərin araşdırmalarına görə darçın hətta xərçəng xəstəliyinə qarşı effektiv təsir göstərir. Mövsümi dəyişkənliklərə həssas olan insanlar tez-tez qrip olurlar. Elə bu zamanda bu xoş qoxulu ədviyyat köməyimizə çatır. Bir çay qaşığı bala, 4-də 1 çay qaşığı darçın qarışdırıb qəbul etdikdə, öskürək, soyuq dəymə və sinüzitə faydalıdır. Darçından orqanizmdə olan zərərli maddələrdən qurtulmaq və arıqlamaq üçün detoks suyu hazırlanır. 1 litr suya limon, darçın əlavə edib qarışdırın. Qapağını örtüb soyuducuda və ya otaqda səhərə qədər saxlayın. Gün ərzində 1 litr detoks suyunu içdikdə tez bir zamanda faydasını hiss edəcəksiniz. Qədim Misirdə qadınlar bən nəzərdən qorunmaq üçün darçın çubuğunu yandırırdılar. Onlar inanırdılar ki, bunun təsiri nəticəsində onlar bəd qüvvələrdən xilas olacaqlar. Darçın ağızdan gələn pis qoxunun da qarşısını almaq gücünə sahibdir. Bunun üçün bir neçə çimdik darçını dəmləyib ağzı yaxalamaq lazımdır. Və faydasından danışdıqca bitməyən bu ədviyyat gözəllik baxımında da istifadə olunur. Belə ki, bir neçə damla limon suyuna 1-2 çimdik darçın qarışdırılaraq əldə edilən məcun, sızanaq və qara nöqtələrin üzərinə tətbiq edilir. Bu qarışığı 5 dəqiqə üzünüzdə saxladıqdan sonra su ilə təmizləyin. Budur, parlaq və daha gözəl cildə sahib olmağın darçınlı sirri. Darçının faydaları haqqında danışdıq, bəs zərərləri haqqında məlumatımız varmı? Darçından çox istifadə azyaşlı uşaqlar və hamilə qadınlar üçün çox təhlükəlidir. Bu xoş ətirli ədviyyat haqqında bu qədər. Bütün oyananlar üçün İsmail Quliyev və Vüsal Həşimov. Elə deyirəm ki, İsmail darçından danışdısa, Gülnar, oradan bir dənə darçınlı çay gətir, mən də içim və əlbəttə ki, səhəri pozitiv açım. Bilirəm ki, bu günləri əlbəttə ki, Ramazan ayıdır. Oruç tutanları da buradan Allahdan səbir diləyirəm, niyyət diləyirəm, arzularını həyata keçirməsini diləyirəm və bilirəm ki, elə kamera arxasında olan bizim dəyərli operatorlarımız da orucdur. Ona görə də Allah orucunuzu qəbul etsin, ürəyinizdə olan bütün ümidi arzularınız həyata keçirilsin. Bugün bu ay müsəlman ayıdır. Bu ay gəlin pis danışmayaq, heç kimlə dalaşmayaq, pis sözlər işlətməyək, ümumiyyətlə, insanlara mərhəmətli, sevincli davranaq. Bilirəm, bəzilərin ola bilsin ki, hansısa bir problemləri var, deyəcəksiniz, problemlərimiz var, unudun vayədə problemləri. Unudun ki, adətən biz problem haqqında nə qədər çox düşünürüksə, o problem elə bir ki, şəkil kimi, yapışqan kimi gəlirsə yapışır. Siz onları unudun ki, həyatınız daha gözəl olsun. Çünki bilin ki, bu ay müqəddəs aydır. Bu ayda hər hansı bir sözü söyləsiniz, hər hansı bir hərəkəti etsə, daha sonra onun ağrısını o növbəti aylarda görəcəksiniz. Ona görə də gəlin elə bu ay rahatlıqla bizim Ramazan ayımızda ətrafımızda olan oruclarımıza hörmət əlaməti olaraq elə xoş sözlər danışaq, xoş görsənək, xoş üzümüz olsun ki, insanlar da bizdən baxıb yalnız və yalnız fərəhlənsin. Amma bu günlərdə biz Oyan Azərbaycan olaraq sizə nə təqdim edəcəyik, kimindən danışacaq? Qısa bir anonsumuz var, izləyirik və məlumatlı oluruq ki, bu gün Oyan Azərbaycanda nələr olacaq? Şənbə səhəri, Oyan Azərbaycanda bira hər kəsə mənzil verəcək. Xəzər mənzərəli mənzillərimiz yalnız Premier Class'da. Siz də Xəzər mənzərəli mənzil istəyirsinizsə, diqqətiniz firada olsun. Bu ot parçası fira var, ha? Peki, hamı mənim kimi ot parçası olub, işverənliyi eləsin. Mənzilləri verdikdən sonra insanları işlərə təmin edəcəyik. Maraqlı qonaqlar, musiqili dəqiqələr sizi gözləyir. Ah, deyir, bu ot parçası fira var, ha? Bəli, bəli, bax, elə bu ot parçası fira sizə bugün evlər hədiyə edəcək, mənzillər bəxş edəcək. Amma bu haqda birazdan, deyirəm, indidən yeni belə informasiyanı verməyim, sizi səhər-səhər yükləməyim. Sizi gələn bir balaca pozitivə yükləyib, biraz əyləndirək, daha sonra bizim bomba kimi xəbərimizi nəzərinizə çatdıraq. Ona qədər isə hazır nə deyirsən?
Kafiye ve Sekine ile balalar bilir mi? Elə deyirəm ki, gəl bizim valideynlər də bilsin ki, bizim balalar bax bunları bilməlidir. Nələri bilməlidir? Şirniyyat bişirən zaman balalar isə kömək etməlidir ya yox, etməlidir. Elə bax bu səfərdə bizim dəyərli şirin balalarımız Kafiye ilə Sekine ilə birləşərək gözəl, ləziz təamlar hazırlayıblar. Bilmirəm Sekine ilə Kafiyeyə çatıb yoxsa yox, bildiyim qədər elə balalar özləri pişirib, özləri də yiyib. Yemek istemirsen? İsteyirəm. Bu şirniyyatları kim hazırladı Kafiye? Bu şirniyyatları bak hele bu balaca balalar. Bəs bizi izleyen balalar bilirmi ki bu şirniyyatları necə hazırlamaq lazımdır? Şirniyyat dadlı olması ilə yanaşı həmçinin orqanizmə lazım olan qidalardandır. Orqanizm enerjisiz yaşaya bilməz. Şirniyyatın tərkibində olan şəkər isə enerji ehtiyatını qarşılayan vasitələrdən biridir. Dostlar, amma şirniyyat məhsullarından nəzarətsiz şəkildə istifadə etsəniz, immun çatışmazlığına səbəb olacaq. Çox yeməmək şərti ilə evdə istədiyiniz formada müxtəlif fiqurlarla şirniyyat hazırlaya bilərsiniz. İndi isə diqqətli olun, Pərdə xanım bizə şirniyyat hazırlamaqda kömək edəcək. Sizinlə bu günlərim şokoladlı peçeniyə hazırlayacaq. Şokoladlı peçeniyə hazırlamaq üçün bizə lazım olan ilk öncə ərzaqları deyək. Bir stakan duru yağ, bir stakan qatıq. 2 yumurta və 1 stakan pesok və aparacağı qədər unla qarışdıracaq və bizim xəmrimiz hazır olacaq. Bunu döküb xəmirə yapışmasın deyə daha rahat götürə bilək. Və başlayacaq bunu yaymağa. Şirniyyat hazırlamağın ən maraqlı məqamı isə xəmir hazır olduqdan sonra başlayır. Belə ki, xəmiri müxtəlif fiqurlar vasitəsilə istədiyiniz formaya salıb, eyni zamanda öz zövqünüzə görə bəzəyə bilərsiniz. İndi isə şirniyyatımızı bişməsi üçün sobaya qoyaq. Hazır olması üçün isə təxminən 20 dəqiqəyə qədər gözləməliyik. Bəlkə bu müddətdə biraz balaca dostlarımızla söhbətləşək. Uşaqlar, mən acmışam, peçeniyələr bişmir? Yox. Siz də acmısınız? Hə. Kafi, indi biz nəyi gözləyirik? Bilmirsən, peçeniyələrimiz sobadadır. 20 dəqiqə gözləməliyik ki, bişsinlər. Biz də acmışıq. Uşaqlar, hazırladığımız şirniyyatları tanıyırsınız? Hə. Şokoladda. Hə? Öz şirniyyatınızı bişəndə tanıyacaqsınız hansı sizin? Hə. Məsələn, sən nə hazırlamışdın? Mən ayı. Bəs sən? Mən çəpələk. Çəpələk. Mən də ayı hazırlamışdım. İndi hardan bilək ki, orada sənin ayın hansıdır, mənim ayım hansıdır? Hə. Olsun. Necə tanıyacaq? Kim yaxşı bişiribsə, mən özünə götürər. Mən yaxşı bişirmişəm. Mən? Onda bişsin görək hansı sənindir, hansı mənimdir. Mən biləcəm aslanım. Hardan biləcəksən? Biləcəm. Nədən məsələn? Hansı təpkə qoymuşam, biləcəm. Kafiyə, deyəsən artıq şirniyyatımız da bişib. Səkinə Sofiyeva, Kafiyə Oruç, Musa Vladimir. Səkinə, bizə şirniyyat qalmadı. Getdi. Deyirəm ki, bizim dəyərli dostumuz var, Ulduz 9111. Bu nəyə gərəkdir? Yeni-yeni qırmızı rəngində maşınları gəlib 9111-in. Deyəcəksiniz nəyə görə? Ona görə gəlib ki, yay ayı gəlib və sizi öz evinizdən dənizə aparmağı planlaşdırır. Öz ekskluziv VIP maşınları ilə. Elə ki, Ulduz 9111-in qırmızı maşınlarını gördünüz. Bilin ki, sizin dağınızca bizim VIP sürücülər gəlib. Storm.
istəyirəm yeni-yeni kitablarımız gəlib artıq. Yavaş-yavaş bunların da oxunmasına başlamaq lazımdır. Odur ki, mən hələ ki bir balaca kitab rəfimi vərəqləyənə qədər tövsiyə edirəm ki, siz də bizim master klaslarımızı izləyəsiniz. Deyəcəksiniz, master klasını niyə izləməliyim? O zaman sizə deyəcəm ki, bizim NLP üzrə mütəxəssisimiz Babək Bayramov sizə uğurlu düsturunun, uğurlu həyatın yollarını göstərəcək. Qələm, kağız götürürsünüz, başlayırsınız yazmağa. Yaşadığımız zaman kəsiyində xoşbəxt günlərimizlə bərabər negativ günlərimiz də olur. O günlər ki, hər xatırladığımızda bizə kədər və ya əsəb hissi yaşadır. Bu negativ xatirələr bizim həyat tərzimizə də mane olur. Bəs onlardan necə azad olaq? Bugün master klas rubrikamızda NLP üzrə master trener Babək Bayramovun köməkliyi ilə bizim xoşbəxt yaşamağımıza mane olan negativ xatirələrdən qurtulmağın yollarını öyrənəcəyik. Hər kəs hər hansısa bir negativ xatirəni xatırlamasını istəyirəm. Xatırladınızmı? O zaman gözünüzü yumun, onu bir yaşayın. Hadisəni xatırlayıb hiss etdikdən sonra onu xəyalımızda təsvir edirik. Həmin o xatirəni xatırladıqca içinizdə harda olduğunu, simptomun hara gəldiyini müəyyənləşdirməyinizi istəyirəm. Baş verən negativ hadisəni qarşımızdakı ekranda təsvir etdik. Bəs sonra nə edək? Həyatda olmayan şeyləri zehində insan yarada bilir. Zehninizdə uça bilərsiniz. Hətta Einstein elədiyi kimi başqa qalaktikalara gedə bilərsiniz. Bütün bunların hamısını zehninizdə eləyə bilərsiniz. Bir dəfə baxdıq ekranda, artıq 5 dəfə də playback. Yəni ekranda gördüyümüz hadisəni 5 dəfə lent kimi geriyə çevirərək baxırıq. İndi isə bizə tragediya kimi görünən hadisəni komediyaya çeviririk. Əvvəlcə hadisə iştirakçılarının burunlarını uzun təsvir edirik. Sizdən başqa bütün insanları da görə bilərsiniz, uzun burunla görün. Bu dəfə qulaqlarını da bir uzadın, bir 40 santı yuxarı doğru, doğuşan kimi uzansın. Başına da 2 dənə bantik qoyun. Play basın, bu cür baxın. Növbəti tapşırıq isə bizi incidən hadisənin ən təsirli məqamını foto şəklində görməkdir. O şəkli köhnəldin. Çorunu belə eləyin. Bu 40-cı, 50-ci illərin şəkilləri kimi, fotoqrafiyası kimi olsun. Köhnə bir ramqada olsun. İndi o şəkli dayanmadan uzaqlaşdırın, kilometrlərlə. Geçsin günəşə doğru bir yerlərdə partlasın. Sonra gözünüzü açın. Negativ xatirədən azad olmanın yollarını bildik. İndi isə diqqətimizi hara yönəldəcəyimizi öyrənək. Diqqətimizi hara və necə yönəldək? Diqqət ya bir nöqtədə olur, ya da ki, birdən böyük, çox nöqtədə olur. Diqqət bir nöqtədə olanda, xaricdə olanda biz buna deyirik konsentrasiya. Diqqət daxildə olanda, bir nöqtədə olanda biz buna deyirik trans. Diqqət xaricdə olanda, birdən çox nöqtədə olanda biz buna deyirik diqqət dağınıqlığı. Daxildə olanda, birdən çox nöqtədə olanda biz buna deyirik meditasiya. Ən əsas məsələ diqqəti hara verməyimizdir. Və diqqəti əgər fürsətlərə veririksə, o zaman nə baş verir? Fürsətləri görməyə başlayarıq. Təhlükələrə veririksə, təhlükələri görməyə başlayarıq. Odur ki, gənclər, diqqətinizi düzgün hədəfə yönəldin ki, ən yaxşı fürsətlər də sizin olsun. Bugün insanların dünya təcrübələri və xəritələri haqqında bəhs elədik və negativ xatirə çalışmasını örnək olaraq apardıq. Yoldaşlarımızın bəzilərində dəyişimin çox sürətlə getdiyini şahid olduq və növbəti dərsimizdə artıq dünya modellərinin və ünsiyyət modellərinin insan həyatına nə kimi təsir etməsindən, eyni zamanda effektiv ünsiyyətə necə nail olacağımızdan bəhs edəcəyik. Dostumuz isə 19-20 yük daşıma xidmətidir. Əgər yükünüz varsa, harası aparmaq istəyirsinizsə, özünüzə əziyyət verməyin. Niyə özünə əziyyət verməlisiniz ki? Məsələn, mən bir evdən artıq, bəlkə bir 4 il ərzində 3 ev dəyişmişəm. O da nəyə qane etməyib məni? Buradan ora köçənə qədər, oradan bura köçənə qədər nə etmişəm? Qutular axtarmışam, kağızlar axtarmışam, qəzetləri yığmışam, marketlərdən düşüb xahiş etmişəm. Amma özüm-özümə fikirləşmişəm ki, niyə? Çünki o vaxt 19-20 yox idi. İndi 19-20 xidməti var, zəng edirsiniz, özləri gəlir. Çox ucuz bir qiymətə, hər kəsin cibinə uyğun, müəyyən bir qiymətə sizin evinizdə qablaşdırmanı da özə aparır. Hələ bir istədiyiniz məkana da özə aparır, çatdırır. Açır və istədiyiniz kimi də yığır. Əziyyət yox, ancaq həvəs var və eyni zamanda da insan bu cür 19-20 olandan sonra inanın 3-4 ildən biri yox, 3 aydan bir köçərəm.
ən ekonom və lüks yük daşıma xidməti 1920 sizin istifadənizdədir. Kiçik və iri həcmli yüklərin daşınması, ev və ofislərin köçürülməsi, hətta yüklərin qablaşdırılması belə həyata keçirilir. Usta xidməti, mebel ustası, santexnik, elektrik, əlavə içi qüvvəsi, inşaat materiallarının daşınması, universal qaldırıcı platforma və ən nəhayət təmizlik xidməti də sizə təklif olunur. Bütün mobil operatorlardan 1920 nömrəsinə zəng edərək məlumat əldə edə bilərsiniz. Yük sizdən, qayğı bizdən. Deyirəm ki, motosikl sürməyi bacarıram. Sürmüşəm də yəni vaxtı ikən, rahatlıqla da sükanı saxlamışam. Maşınla da aram pis deyil. Nəzərə alsaq ki, indi hal-hazırda təmir yerindədir, təmir olunur, amma hər şey əladır. Amma düşünürəm ki, bəzi elə məqamlar da var ki, bax, onların sərhədlərini aşmaq lazımdır. Onu mən aşmıram, onu Azər deyəcək, kim aşır? Azər nə deyirsən? Sözümü tutdun? Leyla ilə sərhədsiz. Bəli, o sərhədləri bizim Leyla aşır və bizim fiziki məhdudiyyətli insanlarımızın ürəyində ümidi arzularını həyata keçirir. Bu səfərdə Leylanın qəhrəmanının həvəsi skate sürməkdir. Uzun illər istəyib, amma qorxu olub və bu qorxunu bugün Leyla oynan şəhərimizin özəl məkanlarından birində, dəniz kənarı bulvarda qət etmək istəyib. Bilmirəm, alınıb onda yoxsa yox, onu artıq Leylanın sərhədsizini izləsək, biləcək. Bol adrenalinli, maceralı, təhlükəli bir gün olacaq. Çünki bu dəfəki qəhrəmanımızla gördüyünüz kimi skeytlə məşğul olacaq, skeyt sürəcək. Təklif eləyirəm ki, ekrana biraz da yaxın əyləşin. Çünki çox maraqlı olacaq. Maraqlı qəhrəmanlar maraqlı istəklərlə sərhədsiz davam edir. Bu dəfə də maraqlı bir gənc dostumuz rubrikamızın kamerasına tuş gəldi. Nə çox maraqlı dedim mən, dostlar, amma sizə əmin edim ki, o həqiqətən də maraqlı insandır. Bugünə qədər rubrikamızda çox bəylər olmuşdu, amma xanlar olmamışdı. Elə isə tanış olaq, Xanlar Məmmədov. 22 yaşlı Xanlar uşaq serebral iflicidir. Uşaq serebral ifliciyəm, 6 yaşıma qədər yeriyə bilməmişəm, 6 yaşından sonra müəyyən müalicələrdən Sonra yeriməyə başlamışam. İkinci qrup fiziki məhdudiyyətli gəncəm. Gənc dostumuz elə əsl rubrikamızın adamıdır. Heç bir sərhəd tanımır. Çətinliyim yoxdur. Yəni belə biraz ağrılarımı saymasaq çətinliyim yoxdur. Yəni hərəkət edə bilirəm, şəhəri gəzirəm, dostlarımla bir yerdə gəzirəm, istənilən aktivitələrdə ola bilirəm, üzürəm, maşın sürürəm. Yəni bunlarda problem yoxdur. Bakı Biznes və Kooperasiya Kollecinin Bələdiyyə Təsərrüfatının Təşkili Fakültəsini bitirib. Həmçinin özünü 4-cü İslam Həmrəlik oyunlarında jurnalist kimi də sınayıb. Hazırda Arabaçı Gənc Əlillər Şəbəkəsi İctimai Birliyinin internet televiziyası Arabaçı TV-də video montajçı kimi çalışan xanların bəs görəsən hobbiləri nələrdir? Boş vaxtlarında səyahət etməyi, gəzməyi sevirəm, kitab oxumağı sevirəm, musiqi dinləməyi sevirəm, müəyyən... Partilərdə iştirak etməyi sevirəm. Xanlar düşünür ki, cəmiyyətdə insanları əngəlli və ya əngəlsiz deyə fərqləndirmək düzgün deyil. İlk növbədə türklərin yəni, ön yargı deyilən bir sözü var. Ön yargını yığışdırmaq lazımdır. Yəni, ilk uzaqdan görən kimi, bu insan heç nə bacarmaz, bu çətindir bunun üçün, adi bir pləkən, bir addım pləkəni çıxmaq istəyirsən, o əlil özü bacarır, o fiziki məhdudiyyətli insan özü bacarır onu. Yəni, amma kənardan baxan fikirləşir ki, ay yox, çıxa bilməyəcək və yaxud da bu belə deyil, yəni nə qədər çətin olur olsun, insan istədiyinə çatar. Yəni. Uğura doğru gedən ən qısa yol çalışqan və əzimkar olmaqdan keçir. Qəhrəmanım da öz bacarıqları ilə bunu sübut edir. Hər zaman boş qalmağı sevmədiyim üçün çalışmaq istəmişəm və yaxud da hər hansı bir aktivitələrdə məsəl üçün velosiped sürməyi istəmişəm, amma bacarmamışam. Amma bunun üçün qarşıma məqsəd qoyub çalışmışam. Yəni 3 ay, 5 ay ərzində əziyyət də olsa velosiped sürməyi öyrənmişəm. 12 yaşım olanda maşın sürməyi öyrənmişəm. Üzməyi hətta mən bacarmırdım. Kiçik məsafələrə belə olsa, yəni üzməyi də öyrənmişəm. Yəni bacara bilmədiyimi həmişə bacarmağa çalışmışam. Xanlar, inanıram ki, sənin kimi bacarıqlı adam skeytin də öhdəsindən asanlıqla gələcək. Sən necə düşünürsən? Ən çox qorxduğum bir əşyadır, çünki sürmək çətindir.
Yani bunu herkes inanmıram ki ilk adımdan bacaran çətindir yani. Elə baxanda adam biraz həyəcan keçirir. Həyəcanlanma dostum, buradakı qorxulu heç nə yoxdur. Sən bacararsan. İndi ki əlinə fürsət düşüb, buyur göstər öz məharətini. Nə tər oldu sizin skate maceranız? Razı qaldın xanlar? Çox əla, yəni ilk təəssürat olduğuna baxmayaraq həyəcanımı demək olar ki öldürmüşəm. Dostum sağ olsun kömək elədi. Yəni hal-hazırda üstündə dayana bilirəm. Yəni çox qısa müddət də olsa müvazinətimi saxlaya bilirəm. Əsas da məsələ o idi ki, bu ilk addımı ata bilim. Mən isə dostlar sizinlə bugünü sağollaşıram və ümid eləyirəm ki, xanlar da bugündən razı qaldı, elə həmçinin siz də razı qaldınız və sizinlə sağollaşıram ki, gələn qəhrəmanımın izinə düşüm. Sağ olun dostlar, özünüzə yaxşı baxın. Hələlik. Biz də sənə hələlik deyirik, gələn həftəyə qədər inşallah sərhədsizlərdə görüşmək ümidi ilə. Dəyərli izləyicilərimə sual ünvanladım İnstagram sosial şəbəkəmizdə ki, kim bizi hardan izləyir? Oyan.Azərbaycana daxil olaraq hardan izlədiyinizi deyin. Və Cavid Ömər Aysel deyir ki, biz oğlumla sizi izləyirik. Ay nə gözəl, oğlumuzun balacadırsa yanaqlarından öpürəm, böyüdürsə ayıbdır, öpmək olmaz. Sevgilisi olar, qısqanır eləyər, yəni bu məqamlara da toxunuruq. Və Mərdəkandan bizi izləyirlər, buradan da bütün Mərdəkana salamlarımı çatdırıram. Siz də bizi hardan izləyirsinizsə yazın, mən də buradan böyük məmnuniyyətlə vaxt tapdıqca sizə təşəkkürümü bildirim. Surqutdan bizi izləyirlər, Babəklə Aytən, təşəkkür edirəm sizə, sizin verilişinizi çox bəyənirik və sabahları bizimlə bərabər açdığınız üçün şənbə və bazar səhərini təşəkkür etmək istəyirik. Amma unutmuruq ki, həftə içi 5 günü də Xəzərin səhərinin gözəl xanımları xanım və eyni zamanda Vəfa ilə açaraq gecələri isə 2x2 mən və Həmidlə bərabər bağlayırsınız. Ona görə də estafeti bir-birimizə ötürə-ötürə, bax o marafona çıxmışıq biz, dünənlərdə estafeti elə özüm 2x2-dən aldım. Bugün də yenidən özüm-özümlə estafeti alaraq sizinlə səhəri açıram və məndən sonra gələn verilişlərə də əlbəttə ki, ötürəcəm. Amma unutmuruq ki, bugün də sualımız olacaq. İlk sualımızın hədiyyəsi isə elə bugün sabah Nizami Kino Mərkəzində keçiriləcək və olan filmlərə 2 gözəl dəvətnamə biletdir. Sualımız isə belədir. Dünyanın ətrafının yelkəni ilə heç quruya çıxmadan səyahət etmək istəyən şəxs hansı cənub paralelini izləməlidir? Onu mən deməyəcəm, onu siz bizə deyəcəksiniz və əlbəttə ki, daxil olacaqsınız oyan.azərbaycan səhifəsinə. Ona qədər isə istəyirəm bizim bugündən etibarən yeni, dəyərli dostumuz olan, yeni, dəyərli sponsorumuz olan Yuvan Mobil haqqında sizə danışım. Nə danışım, danışım ki, nələr var, nələr yox, o qədər yeniliklər var. Demək deyim ki, 24 aya, yəni 2 ilə faizsiz kreditlə, heç bir bankdan sənəd gətirmədən, şəxsiyyət vəsiqəsi olmadan, banka getmədən, MMK, nə istəsəz belə, heç nə lazım olmadan, sadəcə olaraq şəxsiyyət vəsiqənizi götürürsünüz, gedirsiniz Yuvan Mobiliyə və 2 il ərzində 24 aya istədiyiniz mebeli faizsiz kreditlə əldə edirsiniz. Hələ bu harasıdır, Yuvan Mobiliyədə eyni zamanda da gözəl pərdələr var, bəh, o pərdələr ki, sizin pəncərədən o günəş işığı saçacaq ki otağınıza, ona bir daha özəlliyi verəcək. Bu pərdələrdə siz 6 aydan 12 aya qədər tam faizsiz kreditlə əldə edə bilərsiniz. Bu qədər rahatlıq harda var, yalnız və yalnız Yuvamda. Və nəzərinizə çatdırmaq istəyirik ki, Yuvan Mobiliyadan əgər siz yataq dəstisi nağd alsanız, o zaman qonaq dəsti sizə bizdən hədiyə olacaq. 2 dəsti bir arada yalnız bir yataq dəstinin qiymətinə və eyni zamanda hər hansı bir divan dəstini alana 35% endirim olunacaq və eyni zamanda gözəl, bahalı bir mobil telefonda hədiyə olunacaq. Yuvamdan, Yuvamda daha nələr var? Qısa bir reklam çarxında. Mobilyada möhtəşəm kampaniya başladı. Yataq dəstini nağd alana qonaq dəsti hədiyyə, divan dəstini nağd alana isə televizor və ya kondisioner hədiyyə. Bir otağın pərdəsini alana ikinci otağın pərdəsi hədiyyə. Üstəlik mağazalarımızda istədiyiniz mebelləri və pərdələri faizsiz, zaminsiz, arayışsız, banka getmədən 24 aya qədər hissəsiz ödəməklə əldə edə bilərsiniz. Bu fürsət hər zaman ələ düşmür. Elə indi zəng vurun. Telefon 055-603-4462. Yuvan Mobilya. Həyat Yuvan Mobilyadan başlayır.
Kitabların arasında qurdu axtarırdım, ama qələm tapdım. Demek ki keçen həftədə unutmuşam. Kitab qurdudan söhbət düşmüşkən xəbərimiz var. Son vaxtlar bütün kitabları qurd basıb. O qurdlar kimdir ay Azər? Deyirsən yoxsa mən deyim? Azər. Həmid və Günnarla kitab qurdları. Bax o kitab qurdları Həmirlə Gülnardır. Onlar nə edir bilirsiniz? Gedirlər kitabxanalara. Kitablara elə bir qurd salırlar ki, valla o qurddan sonra mən əvəzə gəlirəm və kitabı əlimə alıb oxumaq istəyirəm. Bu səfər Gülnarla Həmid hansı kitaba qurd salıb? Elə gəlin izləyək kitab qurdlarının təqdimatında. Yenə də maraqlı bir kitab seçdi Gülnar. Nə seçmişsən yenə Həmid? Baxım. Jorge Luis Borges'in seçilmiş əsərlərini seçmişəm. Amma gəl ilk olaraq yazıçı haqqında məlumat verək. Kimdir bu yazıçı? Argentina yazıçısıdır. 20-ci əsrin ən böyük yazıçılarından biridir. Sürrealist yazıları ilə məşhurdur. Onun yaradıcılıq üslubuna təsvirçilik yaddır. Hekaya, novella, esse və pritçaları müəllif görününün portretidir. Eyni zamanda həmin əsərlərin ünvanladığı oxucunun təxəyyülü də yaranan portretdir. Və bu məlumatı da verim ki, 1961-ci ildə ona təqdim edilən beynəlxalq mükafatdan sonra dünyanın diqqətini özünə çəkən Borges'in Sui-Gəstçilər, Sonsuzluğun Tarixi, Alçaqlığın Universal Tarixi, San Martinin Dəftəri kimi əsərləri bugün də öz aktuallığını itirməmişdir. Lakin biz bugün Paracelin Qızıl Gül əsərini görəcəyik. Bəli, həm də hekayədir bu, qısa bir hekayə. Qısa bir hekayə 99-cu əsərdir. Şərqi görkəmi də, qərbi görkəmi də mənə tanışdır. Amma sənin görkəmin mənə məlum deyil. Kimsən? Məndən nə gözləyirsən? Adım vacib deyil. Evinə çatanacaq 3 gün, 3 gecə yol gəlmişəm. Sənin şagirdin olmaq istəyirəm. Hər şeyimi də özümlə götürmüşəm. Ümid edirsən ki, bütün təbii elementləri qızıla çevirən daş yarada bilərəm. Mənə qızıl təklif edirsən, amma mən qızıl axtarmıram. Əgər səni qızıl maraqlandırırsa, heç vaxt şagirdim olmayacaqsan. Məni qızıl maraqlandırmır. İstəyirəm mənə elm öyrədəsən. Daşa yetinəcən, səninlə yanaşı yol getmək istəyirəm. Mənimlə yanaşı yol getmək istəyirsən, elə yol, elə daşın özüdür. Gəldiyin yer elə daşdır. Əgər bu sözləri başa düşmürsənsə, hələ heç nəyi başa düşmürsən. Hər addım hədəfdir. Deməli, hər halda hədəf var. Yaxın olduqları qədər də çoxsaylı qeybətçilərin inandırırlar ki, yoxdur. Məni yalançı adlandırırlar. Amma güman edirəm ki, doğrudan da özümü illüziyalara ovdururam. Mənə yalnız yolun olduğu məlumdur. Hansı yolun? Jorge Luis Borges'in kitabından keçir. O yolu siz bu kitabda öyrənəcəksiniz. Bugünlük isə bu qədər kitab qurdları sizinlə... Hələlik deyirik. Sağollaşırıq. Biz isə sağollaşmırıq, çünki bizi Nərimanovdan izləyənlər var, Nabrandan izləyənlər var, Binədən izləyənlər var. Ayseli, Eltacı, Naili, Fəracov, Fərəc Orucovu salamlamaq istəyirəm. Mən sizi Sabunçu rayonunun Bilgə kəndindən izləyirəm. Nə gözəl, izləyin, izləyin. Sayımız artsın, mən də böyük məmiyyətlə səsləndirim. Bu arada sual da artıq paylaşımını eləmişəm. Oyan.Azərbaycan səhifəsində. Bu günlərim mənim çox dəyərli rəfiqəm, çox sevdiyim bir insanın ad günüdür. Bu ad günü münasibəti ilə onu səmimi qəlbdən təbrik etmək istəyirəm. Bu günləri bir çoxların tanıdığı, gənclərə yol açan, gənclərin bütün ideyalarını dəstəkləyən PR menedjerimiz olan Günay Malik qızının doğum günüdür. Günay, təbrik edirəm səni. Uzun-uzun illər və bilirəm ki, bu günləri sənin üçün özəl bir gündür. Və əlbəttə ki, yeni doğulmuş insanları iş verməzlər. Amma bu günləri mən əlbəttə ki, iş verən olduğum üçün, iş verən firma sənə balaca bir iş tapışırmaq istəyir. O işi ki, artıq 3 gündür ki, sənin beynini yemişəm. Bax, o qurd olub, düşmüşəm canıva. Geyin mağazam nə oldu, ay Günay? Gözləyirəm axı. Və eyni zamanda çox xayiş edirəm. Günay Novruz qızı ilə bizim aramızda o körpünü yarat. Biz o qızı tapa bilmirik. Qız iti belə bir qeybə çəkilib. Bilirəm ki, sən istəsən, onu edəcəksən. Çünki sən olmaz. Ola bilməyən şeylərə həyata keçirirsən, sən sərhədləri aşırsan, bax, sən elə daim bu cür sərhədləri aşan olaraq qalmaq varzə edirəm. Təbrik edirəm səni bir daha, bu cür fərqli, kreativ təbrikə görə də bilirəm ki, sən mənə təşəkkür edəcəksən. Elə söhbət işverəndən düşmüşkən, deyirəm, bəlkə bizim işverəni izləyək, görək bu səfər bizim işverəni tapdıq, kimi nə işlə təmin edib. İzləyirik.
Çox zaman iş axtarışı vaxtımızı və enerjimizi alır. Axtarışımız mənfi nəticələnəndə isə məyusluq bizi ruhdan salır. Artıq bir neçə aydır ki, biz sizin axtarışınızı asanlaşdırmağa çalışırıq. Bu dəfə bizim vasitəmizlə işinə qovuşanlar siyasına İmandin də daxil oldu. Çox sağ olun, minnətdarım sizə. Ola bilər ki, kimlərsə inanmasın, ancaq həqiqətən bu reallıqdır. Çünki mən işə düzətməyə müraciət etdim. Hal-hazırda işləyirəm. Yəni, hal-hazır ki, işimdən də məmnunam. İş görüşməsi və həmçinin iş zamanı bəzi məqamlara diqqət etməliyik. Bunlardan biri də etik qaydalarıdır. Bəs hansı etik qaydaları bizi uğura daha tez yaxınlaşdırır? Etika Akademiyasının rəhbəri Günel İbrahimlinin fikrincə, gənclərin etdiyi ən böyük səhvlərdən biri keçmiş işdə olanları yeni iş yerində danışmaq. İnsanlar işə qəbul olan kimi dərhal başlayırlar rəhbərə münasib işlər görməyə. Bu yanlışdır. Çünki siz hələ doğrultmamısınız. Rəhbər sizin iş fəaliyyətinizi ölçülən nəticələrini görməyib. Rəhbər həmişə nəticələrə çox böyük üstünlük verir. Gənclərə tövsiyə edirəm ki, ilk 3 ayını korporativ dostluğa, düzgün münasibətlərin qurulmasına sərf eləsinlər. Ondan sonra, oturuşandan sonra, tam əmri verildikdən sonra rəhbərləşmə siyasətinə keçə bilərlər. Gördüyünüz kimi uğurun daha bir sirri də etik qaydalarına riayət etməkdir. Hansı sahədə çalışmağımızdan asılı olmayaraq nəzakətli davranmağı unutmamalıyıq. Deyirəm ki, bəzən elə anlar olur ki, insan gözləmədiyi anlarda başına bir iş gəlir. Amma hərdən düşünürük ki, bu işin gəlməsi yaxşıdır, yoxsa yox. Bir çoxları buna kədərlənir, bəziləri isə sevinir. Niyə? Çünki reytinglər gətirir axı. Bax, o reytinglərin artmasını bu yolla yox, normal yolla artmasını bütün əmkarlarımı arzu edirəm. Elə deyək ki, təsadüflərdən hər şey doğa bilər. Və əlbəttə ki, istəyirəm bizim dəyərli dostumuz, bizim verilişimizin özəl bir dostu, çox maraqlı bir, bax, verilişimizin anonsu da bundan ibarət idi ki, mən sizə nə bəxş edəcəm? Oyan Azərbaycan sizə nə verəcək? Oyan Azərbaycan sizə premier klasdan istənilən mənzili əldə etmək şansı verəcək. Bax, bu gördüyünüz gözəl binalar, premier klaslar, əsl premium insanlara məxsus olan bir binadır. Bu binada niyə siz yaşamayasınız? Niyə mənə qonşu olmayasınız? Olun da, niyə kimi gözləyirsiniz? Elə bax, ekranda gördüyünüz əlaqə nömrəsində bu dəqiqə əlaqə saxlayın və sizə 4 bloklu, 18 mərtəbəli, 2, 3 və 4 mənzilli evlərin açarlarını günü bugün təhvil versinlər. Nəzərinizə çatdıracam ki, 24 saat su, 24 saat işıq, 24 saat təhlükəsizlik kameraları bax, bu mənzillərdə var. Hələ buradan xanımlar sizi sevindirmək istəyirəm. Əgər sizin bəyləriniz deyir ki, idmana gedirəm, fitnesslə məşğul olmalıyım, xarici görünüşümə nəzarət etməliyim. Deyin, əziyyət çəkməyin. Bax, elə bu dəqiqə ekranda gördüyünüz məkan məhz fitness zalıdır. Yoldaşlarınızı bax, bu gözəl, böyük fitness mərkəzinə yollayın ki, elə həm həyatda gözünüzün qabağında olsunlar, həm də idmanla məşğul olub sağlamlığını qorusunlar. Bəylər, sizi də unutmamışam, sizə də şart bir xəbərim var. Xanımlarımız daha çox vaxt etibarilə hara gedirlər? Günlərini harda keçirirlər? Spa mərkəzlərində, gözəlliyi salonlarında, bax, elə o məkanlarda bu istənilən premier klas yaşayış məntəqəsində var. Əziyyət çəkməyin, xanımlar, heç yana getməyin. Gözəllik istəyirsiniz, elə burada var. Uşaqlarınızın bağçası da elə burada var. Heç yana getmədən hər şey məhəllənin daxilində, həyətin içində. Hələ bir gözəl məkan da var ki, belə ki, yeraltı keçidlərimiz 150 maşınlıq yeraltı keçidimizə daxil olaraq liftlə elə istənilən mənzilinizə qalxa bilərsiniz. Mənim kimi indiki yaşadığım binada mən niyə buradan ev aldım? Çünki mən yeraltı qaraja gedirəm. Daha sonra əlimdəki boğçalarımla 2 mərtəbə yəni pilləkanlarla qalxaraq liftə daxil oluram. Amma premier klasda elə şeylər yoxdur. Bax, elə ona görə deyirəm ki, burada yalnız premium insanlar yaşayır. Qiymətləri də çox münasib. Bax, elə indi əldə edin, bu münasib qiymətlərdən siz də yararlanın. Mənzil almaq istəyənlər, diqqətiniz bizdə olsun. Gələcəyinizə yatırım kampaniyasına start verməniz haqqında düşünməyinizə artıq ehtiyac yoxdur. Büdcənizə uyğun təmirli və təmirsiz dəniz mənzərəli mənzillər sizin öhdənizə buraxılıb. Münasib qiymət, misilsiz keyfiyyət, əlverişli mövqədə yerləşən mənzil axtarırsınızsa, doğru ünvandasınız. Siz sadəcə istəyin, premier klas gerçəkləşdirsin. Müstəqil
Instagram sosial şəbəkəmizə görüm kim bizi hardan izləyir. Bizdən Pərviz Bülbülə və Damlanı istəyirlər. Narahat olmayın. Bax bu iki insanı 2x2-yə dəvət etmişdik bu yaxınlarda. İnşallah izləyəcəksiniz ki, olan başına nə oyun açmışıq. Mən oradayam, sizə mütləq oyun açacağam. Qəbələdən bizi izləyirlər, Xırdalandan bizi izləyirlər. Türkiyədən bizi izləyirlər. Həm yerlərimizi salamlamaq istəyirəm. Lalkar bağçasının müdirəsi Sədaqət xanım və mən nəvəsi Aytaç xanım sizi izləyirik. Təşəkkür edirəm hər birinizə. Buradan da sizi öpürəm. Çox təşəkkür edirəm ki, izləmək üçün bizim Xəzər ailəmizi seçmişsiniz. Deyir, biz sizi hər subota izləyirik. Şənbə deyək də, subota nəzviyyətimizi niyə çəkirik? Kostram, anlaya bilmədim hansı bölgədən bizi izləyirsiniz. Kostrams, Koyskask. Uzun gedib, birazdan onu rahatla gəl, düzgün bir dənə yazın başa düşün ki, haradan izləyirsiniz bizi. Krasnodar yazmaq istəmişsiniz, bilmədim, onu da anlamadım. Bu haqda birazdan Neftçaldan da bizi izləyənlərin hər birini salamlayıram. Oyan Azərbaycanda yazın, mən də sizin haradan bizi izlədiyinizi qeyd edim. Ona qədər isə mən sizi bir balaca işə salmaq istəyirəm. Bu işə bizi Azərsən salırsan, mən salam. İşə düşdük. Nə sən sal, nə də mən. Qoy Vasif salsın. Axı bu onun vəzifə öhdəliyidir. İşə düşdüyü efirdədir, amma bu dəfə işə salan mən yox, bizim Orxan olacaq. Salam Orxan. Salam. Hazırsan? Hazıram. Bugün başqa sənin işi əlindən alacağam, cəmaati işə özüm salacağam. Niyə də yox deməyəcəm, işə salacağam cəmaati. Elə isə başlayaq. Başlayaq. Çalışdığımız qədər kömək edirik. Yəni, yol keçmək, məsələn, əsas bununla qarşılaşıram. Marşuda mindirmişəm. Mən metro istəyir, metroya aparmışıq. Yəni, evinə ünvanı çaparmışıq. Zəhmət olmaz sizə, əziyyət olmaz. Yox, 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 onun. Dəhşət isti var ya. Necə? Mən də anadan gəlmədi. Bir xahiş edə bilərim sizə? Mən yüküm ağırdı biraz, kömək edə bilərsiniz. Yəni, belə gedim biraz. Eləyə bilərsiniz. Mən mənəvi kömək eləmişəm, oturmuşam, onların söhbət eləmişəm. Əgər həyatdan küsü bilərsə, nədirsə belə. Oturub onlarla psixoloji söhbət eləmişəm. Cəmiyyətimiz çox diqqətlidir, həqiqətən də bu mövzuya qarşı. Bugünü işə düşdü, insanları işə salmaqda işini bitirdi. Gələn işə düşdükdə görüşərik. Hələlik! Oyan Azərbaycanın ikinci saatinə start verdik, bizimlə bərabər qalırsınız və buradan bizi izləyən, Qəbələdən izləyən Sahili salamlamaq istəyirəm. Daha sonra bizi kimlər izləyir, kimlər bizi təkcə izləmir ki, bizə salam deyirdiyim Məmmədovaya da bütün Məmmədov ailəsinə salamı çatdırıram. Abşeron rayonunun Mehdiabad qəsəbəsindən sizi oğlumla izləyirəm. Quliyevayan təşəkkür etmək istəyirəm sizə. Neftçalanı yenidən salamlayıram. Kürdəmirdən bizə qucaq dolusu salamlar var. Sizi amma Şəkidən izləyirik, buradan da bütün Şəki əhlinə salamlarımızı çatdırıq. Rusiyadan bizi izləyənlər var. Fira xanım, bacımın bugün adı günü dahisiyyəli təbrik edərdiniz. Fidan, böyük məmumiyyətlə mən də buradan dahisiyyəli təbrik edirəm. Uzun ömür, can sağlığı arzulamaq istəyirəm. Səhərdən sizi izləyirik. Fira çıxa, bəs kimi izləməlisiniz? Şənbə və bazar səhər əlbəttə ki, bizi izləməlisiniz. Çünki biz sizin için çalışırıq. Quliyev Aynurə bizi Lənkəranın Burçali kəndindən salamlayır. Biz də buradan bütün Lənkərana salamlarımızı çatdırmaq istəyirik. Toğrul deyir ki, əvvələ salam.
Hər vaxtınız xeyir. Hər kəsi Xəzər TV-dən bütün əməkdaşlarını salamlayıram. Müqəddəs Ramazan bayramı münasibətilə hər kəsi Göyçaydan, Lejiblak kəndindən salamlayıram. 14 əmim qızının son zəngidir bu günləri. 14 əmim qızının, o nə deməkdir? 14 dənə əmi qızınız var sizin. Yoxsa 14-cü əmi qızınızın. Onu bax bilmirəm. Onu daha ətraflı yazarsınız. Böyük məmnuniyyətlə mən də səsləndirərəm. Zabratdan da bizi izləyən hər kəsi salamlamaq istəyirəm. Amma növbədə bizim dəyərli dostlarımız var ki, onlara yer ötürmək istəyirəm. Çünki hal-hazırda canlı-canlı sizin qarşınızda Məşəl rəqs qrupu çıxış edəcək bədii rəhbər Aydan İbrahimova təşəkkür edirik və gözəl bağlarımızın rəqsini izləyirik. Buyurun. Təşəkkür etmək istəyirəm bizim gözəl balalarımıza, Məşəl rəqs qrupuna və əlbəttə ki, bədii rəhbər Aydan İbrahimova. Bu gözəl balalarımız çox gözəldir. Təşəkkür edirəm gözəllər. Burada bir gözəlin bugün ad günüdür. Ad günü olan kim idi cücələr? Gəlin görüm ad günü olan kim idi? Gəl, əlvi qaldırma, gəl bura yanıma. Gəl, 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 gəl. Sənin adın nədir? Aysel. Bu balaca Aysel balamızda neçə yaşın olur Aysel? 7, nə az, nə çox. 7 yaşındır bu balaca cücəmizin. Mən də bu balaca cücəni təbrik etmək istəyirəm. Çünki bu cücə səhər, ad gününü elə bizdə Oyan Azərbaycanda açdı. Bugün sənə top gətirəcəklər. 7 dənə şam boyacaqlar üstünə. Bilmirsən? Anan adı nədir? Ay, bəniz xanım, balaca cücə top gözləyir. 7 dənə üzərində şamı ilə. Eləmirsinizsə, deyin biz Oyan Azərbaycandan sizə hədiyə göndərik. Dey görüm, nə istəyirsən hədiyə? Hə? Nə istəyirsən? Çox fikir bitirin, ha. Gəlinci istəyirsən. Yox. Mən uşaqlarına soruşsun, nə hədiyə istəyirsən. O qədə deyəcəklər sənə ki, siyahısı bitməyəcək. Ona qədə çox sözü demirəm onlara. Sən nə yaxşı qızsan, bəlkə alın aparım sənə sevdim, ha. Hədiyə də istəmirsən, insana əziyyət də vermirsən, ha. Aparım səni bizə. Gəlsən bizə. Onda siz qızlar gedin, qalır mənə balacamız. Sağ ol, sağ ol elə qızlara. Yox, yaxşı.
gönderdiğim da size teşekkür ederim. Balaca hocalarımız çok sağ olun. Növbəti səfərlərdə yeniden sizi gözləyirik. Biz isə değerli izleyicilerimiz devam edir ve size bizim değerli dostumuz Ulduz 91.11 hakkında danışmak istedim. Ne danışmak? Qeyd edim ki, bugünləri səhər Ulduz 91.11'in xidmətindən şəxsən özüm istifadə etmişim. Necə istifadə etmişim? Salondayım, getdim studiyaya, bəzəndim, düzəndim, gözəlləşdim və efirə gəlmək üçün bizdən yadıma düşdü ki, aman Allah, axı mən Ulduz 91.11'i yıxmamışım və 8-9 dəqiqədən sonra efirdə nə edim? Tez yığdım və dedim təcili olaraq mənə o VIP maşınlarınızı göndərin. Göndərin ki, mən 7 dəqiqədən sonra canlı yayımda olmalıyım. Sürücü məni Bakı şəhərinin elə yolları ilə apardı. Sürət həddini aşmadı, xeyr. Sadəcə o bizim sürücülər Bakı şəhərinin 5 parmağı kimi tanıyır. Elə yerlərdən, elə cığırlardan, elə dalanlardan gəldi ki, 7 qalsın hara. 3 dəqiqə Xəzərdə idim mən. Təsəvvür edirsiniz, in studiyadan, Xarici Dillər Universitetinin yanından siz demə yol var imiş, heç mən o yolu bilmirdim. 3-4 dəqiqə, yəni yalan demiş olmayım, mən artıq Xəzərdə və sizi salamladım. Ona görə də siz də Ulduz 91.11-in xidmətlərindən yararlanın ki, gedəcəyiniz məkana sizi vaxtında və eyni zamanda tam təhlükəsiz aparsınlar. Bəli, və bizim bugün qonaqlarımız var. Deyəcəksiniz, qonaqlar kimdir? Çox uzağa getməyəcəm. Deyəcəm, elə Xəzər ailəmizin, Xəzər media mərkəzimizin dəyərli qonaqlarıdır. Amma onlar kimdir? Onu mən deməyim. Onu bəlkə edirəm Azər salamlasın. Onlar, Azər nə deyirsən? Qonaqlarımız var. Deyirsən, yoxsa mən deyim. Yaxşı, sənə əziyyət verməyim. Keçən həftələrdə bizim deyirik ki, Şənbə Bazar səhərini biz sizi salamlayırıq, Oyan Azərbaycan olaraq. Amma bizim əvəzimizə həftə içi 5 gün sizi oyadanlar var. Bu estafeti Xəzər media ailəsindən başlayıb və ta bir-bir aparıcılarımıza ötürə-ötürə efiri bitirənlər var. Bax, bu Xəzər media mərkəzinizin əziyyəti, yükü düşür bizim Xəzərimizin səhərinə. Səhər çünki onlar bütün Azərbaycanı həftə içi 5 gün oyadır. Daha sonra onlardan estafeti alaraq Şənbə Bazarda biz o yükü öz üzərimizə götürürük. Odur ki, elə Xəzərimizin səhərinin aparıcılarından biri olar. Sarışın, Xəzərimizin sarışın gözəli olan Vəfamızı təqdim etmək istəyirəm. Vəfa, xoş gəlib, səfa gətirmişsən. Buyur bizim Xəzərin sarışın gözəli. Necəsən? Xoş gəlib, səfa gətirmişsən. Sabahınız xeyirli olsun. Redaktorumuz dəvət edəndə Vəfanı. Buyur, dedi ki, sən sarışın, Vəfa sarışın. Dedim, mən sarışın deyirəm, Vəfa məndən də sarışındır. Firat, mən təşəkkürümü bildirirəm mənə dəvət etdiyin üçün ilk öncə. Çünki hər zaman proqramda biz qonaq çağırırıq. Özümüz çox az-az qonaq gedirik, amma gətdikdə də çox sevinirik. Yəni, düzdür, səhər tezdən oyanırıq. Amma bugün mən əslində istirahat günümüz idi. Amma çox sevə-sevə oyandım. Çox pozitiv oyandım. Alışmışsan artıq səhər oyanmağa. Həm alışmışam, həm də bu sənin pozitivliyin idi. Çünki sən səhərlər, Şənbə Bazar həqiqətən tamaşaçılara çox pozitiv əhval-ruhiyyə bəxş etdiyin üçün sizə yansıyır bu. Və eyni zamanda bizim Xəzərin səhəri, qızlarımız sizə istər xanımız, istər vəfamız ən ağır yükü üzərlərinə götürürlər ki insanları səhər-səhər məlumatlandırmaq hava necə olacaq, gedəcəyiniz yolda hansı problemlər qarşınıza çıxa bilər haqlarınızı necə qorumalısınız hələ lazım olan vəsaitlər və yaxud ki ad günə gedirsiniz, bu yaxınlarda sizin masanızın üzərinə gördüm xanımla vəfanı dedim fikir verir, heç bu mənim ağlıma gəlməmişdi bu qızlar onu haradan tapdılar hədiyə idi o bizim üçün yəni hədiyə olunmuşdu həqiqətən də Fira dediyin kimi də hər səhər bizim üzərimizdə çox önəmli iş düşür. İlk öncə ona görə ki, səhəri bizimlə insanlar açılırsa, bilirsən də səhəri necə açdınsa, günə necə başladınsa, bütün gün ərzində də bu hava elə olacaq deyə biz çalışırıq ki, insanlara həm müsbət bu hava ötürə, həm də düzgün informasiya verir. Çünki 2 saat ərzində həqiqətən önəmli xəbərlər, ölkədə eləcə də xarici ölkələrdə baş verən xəbərləri çatdırırıq. Ona görə həqiqətən də üzərimizə çox vacib misiya düşür. Belə deyək də, efirdə 2 saat canlı yayımdasan, orada ən sevdiyin bölmə hansı bölmədir sənin? Bax, onu belə sevə-sevə təqdim edirsən.
En sevdiğim bölme 2 saat boyunca haberler gelir, bu çok önemlidir bilirsin. Ama sana bir şey diyeyim, bilmiyorum, insanların o bize yazdığı şerhler. Bu dakika ona geleceğim, Instagram bölmesi. Instagram bölmesi, çünkü o zaman özünün hakikaten o canlı yayında olduğunu hissedirsen, insanlarla ünsiyette olduğunu hissedirsen ve insanların hakikaten sana sesine ses verdiğini eşidirsen, bir de hava hakkında məlumatı çatdıranda da çok sevinirim. Çünkü bilirsin ki uzun iller, belli hava prognozunu, hava məlumatını aparıcısı olmuşum. Bir de ki hava hakkında məlumatı insanlar çok izleyir. Bilmek istiyorlar səhər evden çıkarken hava nece olacak, nece giyinsinler, nece çıksınlar. Yani gün boyu, yani bu çok önemli. Hatta buradan balaca bir izleyicilerimize sir açım. Hafta içi 5 gün havanı bizim değerli kızlarımız size təqdim edir. Bu haftaya çatdırmadık. Çünkü hava təqdimatını, bak sen çok güzel vurguladın ki, onu elə bir insan aparmalıdır ki, en azı havadan, Azerbaycan'ın bölgesinden, orada yaşayan insanlardan məlumatı olsun. Sağ ol ki artık bu neçə ilə, əgər bilmirdimsə artık əzbərlədim, öyrəndim. Mənim bir müəllimim var idi məktəbdəki. İlk dəfə dərsə çıxıb, riyaziyyat müəllimidir. Çıxdı bir dəfə dərsə danışdı. Deyir ki, mən ilk dəfə müəllim olmuşam, diploma almışam. Gəlmişim dərs demək. Çıxdım, danışdım cəbirdən, onu dedim. Bir də qayıtdım sinifə ki, başa düşən, yəni başa düşməyən varsa sualını versin. Deyib bir uşaq əlini qaldırdı. Yenidən eyni dərsi əzbərləmişdim deyir axı. Yenidən eyni dərsi danışdım ona və danışandan sonra dedim ki, başa düşməyən varsa, gördüm ki 3 nəfər əlini qaldırdı. Belə bəlkə bir 10 dəfə bunu mən danışdım. Axır istəndim ki, mən artıq bunu əzbərlədim. Siz niyə əzbərləmədiniz? Yəni insan bir işi mütəmadi görəndən sonra artıq bəzən deyirəm ki, bəlkə Bakının hansısa bir bölgəsini mən yadıma saldı demək ki, Vəfadan soruşur. Vəfa artıq onları əzbər bilir. Xəritə daim gözün qarşısındadır. Bu insan bunu əzbərləməsə nə etsin? Və elə bu cür nədə düşündük ki, hava təqdimatını gələn həftədən etibarən sizdən estafeti alaraq, əlbəttə ki, çünki sentyabrdan başlayaraq siz havanı təqdim edirsiniz. Şənbə bazarlarda dedik ki, insanlara biraz fərqli xəbər buraxılışını verək. Onu necə verəcəyi? Onu biraz sir saxlayacağım. Onu elə bir insanın təqdimatında verəcək. Əminəm ki, həmin bölgələrdə yaşayan insanlar onu görüb ürəkləri gedəcək. Bax, ona görə gələn həftə şənbə bazarı mütləq izləməyi unutmursunuz ki, havanın təqdimatını sizə elə bir insan təqdim edəcək. Özü sizin dilinizdə uzağa getmək lazım deyil. Biraz sizdən oğurluq eləyirik. İcazə verirsiniz də görürsünüz, canlı yayında etiraf edirik. Fərq etməz, çünki biz Xəzər ailəsiyik. Hər bir proqram buranın belə deyək, fərq etməz, bir-birimizə estafet ötürdüyümüz üçün çalışırıq ki, insanlara əsas odur ki, insanlara xidmət edək, informasiya çatdıraq və ya hər proqram öz formatına uyğun təbii ki, öz işlərini görür, işini görür belə deyək. İndi bir söz deyim, bunu niyə gətirdim? Yəni mən görürsən, bax səndən halallığı canlı yayında aldım. Amma bir insan var ki, səndən çox yanıqlıdır. Çox hisslidir və deyir ki, bu insan gördüyü iş zamanı, söylədiyi xəbərlərdə məndən halallıq almayıb. Çünki bu xəbərləri mən Xəzər Media Mərkəzində Xəzər Xəbərdən təqdim edirəm. Bu qız bu xəbəri niyə mənə deməmiş, özü təqdimatını edir. Mən də çox maraqlı gəldi, heç mən bunu ilk dəfə deyirdim. Dedim ki, yox, can, mən onu kənarda, mən axı bilirsin sözü üzrə deməyi sevirəm. Dedim, çağırım canlı yayımda, qoy elə üzvə baxsın desin. Məncə də elə daha doğru olar, gəlsin. O xəbəri bəylər deyir, təsəvvür, o qeybəti bəylər eləyir. Gəlsin, kimdirsə etirazı birbaşa özümə söyləsin canlı yayımda. Gəlsin və söyləsin, hal-hazırda qarşınızda Xəzər Xəbərin aparıcısı Turan Babayevdir. Xoş gəl, səfa gətirmisən. Demək, Turan, nəzərə alsaq ki, Bakı Dövlət Universitetinin jurnalistika fakültəsində sən də tələbəsin, mən Vəfadan deyiləm səndən. Yəni, çox sağ ol. Bir xanım, yəni, demək ki, bu Turanıymış. Bəli, bəli, sənin qeybətli çəkən bax bu bəydir, yəni bunu biləsən sən. Turan, narazılığın var etsə, buyur, söylə üzünə. Narazılığım odur ki, bundan sonra xahişim icazə alın xəbərlərinizi vermək işlə qabaq. Əvvəl halallıq alın ki, biz hansı xəbərlər veririk. Biz də əgər baxaq, görək, əgər verməyə imkan varsa. Və ümumiyyətlə xəbər verməyə hazırdılarsa, sarışın qızlar səncə xəbər verəndə insanlar necə onu qarşılayır? Təsəvvür edə, adətən xaricdə nə edirlər? Hava xəbərlərini simpatikini, belə gözəl xanımları qoyur. İnsan o havaya baxmır, insan istəyir ki, o xanıma baxsın. Təsəvvür elə ki, sən ciddi bir xəbər verirsən və o ciddi bir xəbəri belə gözəl sarışın qız verir. Sən indi qulağın xəbərdə olacaq, yoxsa gözün xanımda? O, biz Vəfa xəbərlərinə baxanda artıq gözümüz Vəfanın özündə olur. Bak, görsən, Vəfa etiraf edirlər. Ya, Vəfana biz doğrudan illərin dostuyuq bir yerdə, yəni uzun müddətdir. Adə, dünən sən deyirdin onun qeybətini çəkən mətbəxtə. Mən heç inanmıram, Firan. Nələr və nələr dedin, nələr və nələr dedin. Mən o sənə dedimsə, sən mən gözləmirdin, sən bizim bütün sirrimizi açıb burada tökəsən, Firan. Heç inanmıram, Firan, çünki 6 ildir Xəzərdə çalışıram, Çin-Çinə çalışırıq, həm də Turandan. Turan düzdür, məndən çox öncə gəlib, çalışır, burada işləyir. Amma bir dəfə olsun belə, bizim istər Turanla olsun, istər Xəzər Xəbər Mərkəzində heç bir
əməkdaşla bir problemimiz olmayıb, ümumiyyətlə Xəzərdə olmayıb. Çünki Xəzərdə işləyən bütün insanlar həqiqətən humanist və bir-birinə gözəl münasibət göstərən insanlar. Burada demir, belə düşünürəm. Sərdən belə demirlər. Kamera axı, efir bitsin, görün bir-birlərinə nələr deyəcəklər. Vay. Amma siz bilin ki, Xəzər Media Mərkəzinin bəzi aparıcılarımız var ki, bəzi yox, elə bir çoxlarının efirdə yaranan bax o efir vərdişləri var. Sən burdasan deyəndə sənin öz efir vərdişini özünün yanında təqdim etmirik. Onu gələn həftə sizin efir vərdişlərinizi artıq yığıb özünüz burada olmayanda təqdim edəcəm ki, sözü üzmə deyə bilməyəsiniz canlı yayımda. İndi, hər şey sübutla. Bəli, indi isə bizim yanımızda olmayan insanların efir vərdişlərini sizə təqdim edirik ki, o bizim Xəzər Media Mərkəzinin aparıcılarıdır. Bax, efir vərdişlərini izləyəndən sonra özünüz də artıq evdə o veriliş başlayanda deyəcəksən, aman Allah, həqiqətən düz deyir də bu fira. Axı, bu insanlar bu sözü mütəmadi olaraq deyir. O qədər deyir ki, artıq vərdişə çevrilib. Biz başlayırıq. Başladıq dostlar. Başladı söyləyək dostlar. Aygün Kazımova gəlir dostlar. Başladı dostlar. Başladı dostlar. Sabahınız xeyirli olsun. Uğurlu davam etsin, uğurlu keçsin deyirik. Gününüz aydın olsun əziz tamaşaçılar, Xəzərin səhərindəsiniz. Əziz tamaşaçılar, sabahınız xeyirli olsun. Sabahınız bir daha xeyirli olsun. Xəzərin səhəri öz işini davam etdirməkdədir. Çəkək. Ronaldo bu nədir? İdmançısınız, təxrimisiniz. Amma idmandan savayı nə yaxşı bacarırsınız? Çox maraqlıdır məsələn. Yaxşı bacarır. Artıq Rəsulu da çoxdan tanıyırlar, mən də idmanı çoxdan tanıyırlar. Rəsulun maşallah oynamağı, bütün rəqs eləməyi bütün xalqımız bilir artıq. Rəsul yarışda qalib gələn zaman xalqın üzərindədir, yəni bu rəqs eləyir ki. Elçi, necəsən, nə var, nə yox? Eldar müəllim, necəsiz? Beynirsiz. Eldar, necəsən, nə var, nə yox? Salam əleyküm, necəsiz? Salam. Qapsın o zamanın qapısı. Necəsiz? Necəsiz? Xoş gəlmişsiniz. Necəsiz? Xoş gəlmişsiniz, ben çok siz gəlmişsiniz. Akelli bacı. Salam. Salam əleyküm. Ay bacı, qapını aç da. Biz yenə çöldük. Biz çöldük. Biz çöldük. Deməli biz çöldük. Biz çöldük. Biz çöldük. Sabahınız xeyir bütün oyananlar. Sabahınız xeyir bütün oyananlar. Bəli, deyinməyin, əhvalınızı pozitivə kökləyin. Bəli, Oyan Azərbaycanda sizinlə bərabəri. Şənbə bazar günü hər kəsə Xəzərdən Oyan Azərbaycan deyəcəm. Ah, Gülnar, ay Gülnar, bu musiqi mənə üçün qoydu ki, mən rəqs edeyim. Adımı nə qoyublar? Oyan Azərbaycan, bir də, demək deyir qulağıma ki, kresloda rəqs edən aparıcı adını mənə veriblər. Nə olsun ki, oynayım da. Yəni, məndən yaxşı kresloda kim rəqs edəcək? Üçün ən uyğun aparıcı, ən uyğun sima məhsənsən. Çünki bu cür pozitivliklə 6 bazar günləri insanlar istirahat etmək istəyir. Həm mənəvi, həm fiziki olaraq. Elə o mənəvi istirahat da sən onlara təşkil edirsən. Turan, amma mənə keçən həftə deyirdi ki, tək bir dənə xanımı buradan yola verərdi, gəl mənə birlikdə bərabər 5 gün aparsa, o da 6 bazara gəlir bura. Yəni, ürək gedir, mənə üçün sarıcıq demir indi burada, üzə vurmur. Bilsən, niyə deyir, sarışınsın axı. Mən sarışın, sən sarışın. Kanalda bir dənə sarışın olardı. Ona görə saçımı sarı eləməmişdim. Sarışınların arasında onda biz münaqişə izləyəcəyik. Yaxşı münaqişə. Yox, Fira, nə qədər çalışsan da mümkün deyil, nə səninlə, nə digərinlə. Mən yəni elə bir sülh sevər insanım, bu biraz özümü tərifləyim. Həqiqətən də, çünki insan çalışdığı yerdə əməkdaşlarla, iş yoldaşları, düşünürəm ki, yaxşı keçinməlidir. Çünki bu onun işinə də yansıyır. Yəni, əgər iş yoldaşından bir münasibətində bir xoşa gəlməz anlar olacaqsa, o işinə də yansıyacaq, mən belə düşünürəm. Əlbəttə, hələ nəzərə alsaq ki, bilməm, xatırlayacaqsınız yəqin ki, Xəzər Media Mərkəzinin keçən ilin iyul-avqust ayları.
kanallarında anons çekilişleri idi. Ve ilk defa olarak Xəzər Media Mərkəzində bütün aparıcılar öz evlatlarıyla geldi. Gidip ben elbette düzündüm, hatta tamaşaçı kalsın bir kenara. Bir çoxların evlatlarını şəxsən mən bilmirdim ki, onlar ailəlidir. Yani ne yalan deyim. Hatta özümü deyim, aa ne güzel, bu aparıcı sənimi bu boyda bir kızı oğlu var. Vəfanın kızını görəndən sonra dedim, ana ve bala. Onlar elə gəl ikisi veriliş aparıcısına. Hatta biz ilk defa onu görəndə bacı hesab eləmişdi. Yani həqiqətən də. Sonra da ayrılık gətirildi ki, Vəfan sən o kızın iki illər harada gizlətmisən? Allah bütün balaları saxlasın və olmayanlara qismət olsun. Əslində Leyla ilə biz həqiqətən bacı kimi elə ailədə də elədi. Yəni mənə heç ana da demir. Vəfa deyir, adımı deyir. Həm yaşı da böyükdür, artıq 18 yaşı olacaq gələn ay. Və Allah sənə də balalarını saxlasın. Turanın da çox gözəl bir balası var. İnan o qədər şirin, o qədər gözəl bir balası var. Hələ işləməyə imkan olmayıb. Turanın biraz qoy böyüsün, bir yaşı olsun, hələ 6 aylıqdır. Qız böyüsün. Nosel balaca. Üzü bərksin ki, işləyəndə. Valla bir yaş olanda özü qayıdıb mənə kişiləyəcək. Bir az, məncə bir dəfə bir təklifim var. Sən elə aparıcıları, övladları ilə dəvət edin. Onu bizim Nəsib Show artıq etdi. Bir çox aparıcılarımızın cücələrini efirə dəvət etdi və həqiqətən 1 iyunda izlədim. Biz də böyüklərə dəvət etmişdi. Biz də biraz balacalardır. Bəlkə biz bağça açaq burada, pis olmaz. Cücələri yığaq bura. Turan, evdə uşaq olandan sonra və eyni zamanda dəyərli izləyici, nəzərə çatdırmaq istəyirəm ki, Turanın yoldaşı, Xəzər Media Mərkəzinin o da üzvü. O da bizdə Xəzər 100.5 FM-in aparıcısıdır. Səhər-səhər 8-dən 11-ə o da sizi efirdən oyadır. Amma həftə 2-5 gün. Yəni bugün o yatır. Bəli. O efirdən insanları oyadan zaman sizin cücə onu neçə doyadır? Valla bəzən olur ki, bizim uşaq tez oyanır, o bizi oyadır. Onda bu cinlikdir evdə. Bəzən olur ki, biz artıq yuxudan duranda o çox ani bir səslərdə onu oyatmağına səbəb olur. Amma yəni, övlad elədir ki, hamımız məndən də təbii gözə bilirsiniz, daha təcrübəsiz. Yəni, onun nə elədiyi sənə heç bir narahatlıq yaratmır. Əksinə, bəlkə də zövq alırsan müəyyən mənada. Ümumiyyətlə, həyatıma övlad girəndən sonra sən artıq özün ikinci və ya üçüncü plana düşürsən. Bu, yəni, bizdən asılı olan bəlkə bir məsələ deyil. İndi sən yəni Aysel'i üçüncü, dördüncü plana atmışsan, yoxsa Aysel səni? Bu həqiqətidir. Vallahi ailə elə bir dəyərdir ki, ailə mütləq qədri bilinməlidir. Anladım artıq. Bunu ikinci plana atıblar. Çox üstümüzə gəlməyək, xahiş edirəm. Amma mənə maraqlıdır. Məsəl üçün Turana sual vermək istəyirəm. Yenə bilirsən də bizim bu vərdişdir. Məsəl üçün qarşınlar belə bilər də sözünüzə deyirlər. Ailədə məsəl üçün Aysilə həyat yoldaşına kömək edirsənmi uşaqla bağlı? İstər gecələr olsun, yəni mütləq deyil gün ərzində. Məsəl üçün gecələr uşaq mütləq oyanır. Aysel fikir, Aysel üzr istəyirəm, Aysel bizim sözümüzü danışdı. Vəfa fikir versin, saçı ağarıb. Uşaq olmamışdan qabaq saçı ağ deyildi. Saçım düzdür, 2-3 il ağlayıb, ağarıb. O evliliklə mənim biraz çox əlaqəsi yoxdur. Amma gözə daha evlilikdən sonra çox əlaqəsi yoxdur, yox. Yəni əvvəldə biraz, bizdə ümumiyyətlə irsidir, atamda, babamın başı saçı çox ağlayıb. Aysel sən göndərəndə məktub yazıb, imzalayıb ki, bir dənə orada məndən bir söz deyəsən ki... Yeri gəlmişkən bir məqamda nəzərə çatdırım ki, Aysel, Turanın həyat yoldaşı, mənim həm indi hal-hazırda iş yoldaşım, həm keçmiş iş yoldaşım olub. Biz bölgə kanallarından birində çalışırıq. Sizdə? Yox, yox. Aysel bax belə səhər proqramını aparırdı. Səhər proqramını aparırdı. Mən tamam başqa bir proqramdaydım və oradan tanışlığımız vardı. Onda Aysel çox gənc idi. Gənc bir qız idi. Sonra ocaqda da qızı. Hə, sonra bura gəldi. Çox sevindim. Ailə qurdular. Yəni iki iş yoldaşının ailə qurması da çox sevindirici haldır. Səncə xəbər aparıcısı, özü ciddi xəbər aparıcısı necə olur efirdə? Kənar əyləncəli olur yoxsa? Olur, bunu bir iki dəfə də soruşmuşlar bizdən. Biz, mən əslində, real həyatda dostlar tanıyır, əslində uşaqlar... Mən sən universitetdə görürüm, məndən iki kurs kiçik idi, biz daxil... Turan demək necə idi? Belə şirin bir oğlan idi, özə buruq-buruq saçları var idi. O vaxtdan yədi, indi biz buruqlar elə bir açılıb. Yəqin o qədər... Zamanla. Demirəm də artıq nələr baş verib, buruqlar açılıb. Demək bu uşaq, mən universitetdə oxuyuruq, Bakıdət Universitetinin 5-ci mərtəbəsində, heyif ki, jurnalistika oradan köçürürlər. Valla gələndə doğma gəlmir o 3 mənə, deyirəm yox. Çox dəyişiklə olub ki, əslində orada. Bəli, daxil olan kimi özdə sağ tərəfdə bizim otaq idi, Turanınki bir balaca dekanatlığa yaxın idi, ona görə qaça bilmirdilər dərsən, dekanatlığın yanında idi. Biz sağ olsun, istədiyimiz vaxt rahatca belə aradan qaçırdıq və eyni zamanda Turan belə qıvrım başlı bir oğlan idi, sakit, dəftərləri ilə, kitabları ilə əlində gezirdi, gəlirdi. Elə bilirdin ki, Einstein gedirdi sənin yanında. Yəni, belə ağıllı siması var idi. Daha sonra gəlib xəbər aparanda gördüm ki, həqiqətən də o ağıllı sima elə işində də özünü göstərdi. Çox sağ olun. Və əslində Turan həqiqətən, indi Turanla hal-hazırda xəbər mərkəzində çalış
çalışırıq və çox yardımsevər bir insandır. Yəni nə zaman hansı sualına müraciət edərsənsə mütləq onu izah edəcək, kömək edəcək. Yəni ona görə yəqin incimişdi. Deyir bütün günü mən yardımsevər insan məndən bir dəfə soruşmadı ki, onlar xəbərlər və mən təqdim eləyim, etiraz eləmirsən ki. Bəlkə bir yolda istəyirsən. Yalancılıq gecəsinə xoş gəlmisiniz. Turan tərif. Görürsən də Turan sənə nə qədər təriflər. Demək mən bunları niyə yazıraq? Biz bunları niyə sevirik? Çünki sizə bilmirsiniz. Biz bilirik, biz jurnalistlər bilirik ki, efirdə montaj deyilən bir anlam var. Yəni sizin danışıqlarınızı hal-hazırda bütün kameralarımız yazır. Hətta bizim kameralar reklam ərzində də çalışır. Reklam ərzində o çalışdıqlarımızı, çəkdiklərimizi montaj edib efirə veririk. Bundan bizim qonaqlarımızın xəbəri yox idi. 4 ay ərzində sentyabrdan dekabrın sonuna qədər biz bunları çəkdik. Yanvardan da etibarən bir-bir başladıq ekranlara verib partlayış yaratmağa. İndi istəyirsiniz sizə göstərək ki, siz yox, sizdən öncəki qonaqlarımız, dekabr ayında olan qonaqlarımızın reklamlar ərzində nələr ediblər. İzləyə baxaq görək. Bax, bu anlar bizdə reklamlar ərzində baş verir. İndi reklamlara sizlə gedəndə görə siz nə edəcəksiniz? Biz artıq dərs oldu bizə hər şey. Biz yəqin ki, səsimizi çıxartmayacaq. Hətta vəfa da deyəndə baxıram ki, görüm kimsə çəkib eləmir, onun sizin qulağına söz edir. Hətta sənə inandırım ki, bəzən artıq düşünmürəm düzdür. Amma ümid edirəm ki, etməyiblər. Bəzən düşünürəm ki, sənin bizim redaktorlarımız və rejissorumuz mənə də reklam anında yaza bilərlər. Hətta balaca bir sirrin... Heç kim sığortalanmayıb bundan. Hətta balaca bir sirrin üstünü açacağım. Bizim YouTube-umuzu yükləyən Rasim. Bu baş verdi dünənləri. Təsadüfən 40 ildə bir dəfə YouTube-a girdim ki, öz verilişimi izləmiyordu. Təsadüfən təsadüf nəticəsində nəsə göstərirdim. Sən demə efir bitib, bitəndən sonra düz 25 dəqiqə mən burada nələr danışmışdım, nələr demişəm, hansı müğənnilərin qeybətini çəkmişəm, aman Allah, ad-bad hamısı yazılıb və YouTube-a da yüklənilib. Düz 704 nəfər insan bunu izləyib, amma fərqinə varmıyıb. Niyə? Çünki efir bitib, şapkası gedib, şapkadan qalan sonraki o bölmə qalıb efirdə. Tez yığdım Rasimi ki, Rasim onu çıxar. Düşman eləmək istəyirsən mənə əmin müğənnilərlə. Daha kimlərdən nələr... Zəngimiz var. Düz deyirsən, danışma. Danışma ki, artıq gəlməsin. Buyurun, eşidirik sizi. Kim də bizimlə telefonda danışam? Sabahınız xeyir. Sabahınız xeyir. Alo, bizə eşidən var? Dəyərli izləyicimiz. Yoxsuz?
Yoxsa onda birazdan yenidən telefon əlaqəsini bərpa edərik. Biz isə istəyirəm sizə ona qədər dəyərli dostumuz 19-20-dən danışım. Danışaraq da qeyd edim ki, bizim evimizin yüklərini, əziyyətini biz əlbəttə ki, dəyərli dostumuz 19-20-yə etibar etməliyik. Harası köçməyi planlaşdırırsınız, harası getməyi planlaşdırırsınız ki, bəli artıq yay mövsümü gəldi, evdən bağa, bağdan evə köçək. Bu işi öz öhdənizə qoymayın. Bu işi bizim dəyərli dostumuz 19-20-yə etibar edin. Edin ki, yükünüzü özləri daşınaq, 19-20-yə bir şey deyil. Yük bizdən, yük sizdən daşınması isə 19-20-dən və eyni zamanda 19-20-də təmizlik xidməti də var ki, ofislərinizin, evlərinizin təmizliyini də bizim dəyərli dostumuz 19-20-yə etibar edə bilərsiniz. Ən ekonom və lüks yük daşıma xidməti 19-20 sizin istifadənizdədir. Kiçik və iri həcmli yüklərin daşınması, ev və ofislərin köçürülməsi, hətta yüklərin qablaşdırılması belə həyata keçirilir. Usta xidməti, mebel ustası, santexnik, elektrik, əlavə içi qüvvəsi, inşaat materiallarının daşınması, universal qaldırıcı platforma və ən nəhayət təmizlik xidməti də sizə təklif olunur. Bütün mobil operatorlardan 19-20 nömrəsinə zəng edərək məlumat əldə edə bilərsiniz. Yük sizdən, qayğı bizdən. Bəli, eşidirik, telefon xəttində izləyicimiz var. İnşallah indi bizimlə danışar. Sabahınız xeyir. Dəyərli izləyicimiz. Yəqin ki, problem izləyicimizdə deyil. Problem nəsə bizim telefon xəttindədir. Ona görə də xahiş edirəm dəyərli redaktorumuzdan və bizim texniki heyətdən zəngi bərpa edin, yenidən əlaqə saxlayın. Daha sonra bizə canlı yayıma qoşun. Və deyirəm ki, sizdə də yəqin bəzi belə anlar olur ki, xəbərlərdə rahatdır. Canlı bağlantılar yoxdur. Təsəvvür edin ki, canlı bağlantı olur və insan səndən hansısa bir xəbərlə bağlı məlumat alır. Yox, bizdə canlı bağlantı olur, amma çox ekstremal vəziyyətlər olur. Məsələn, seçkilər olur Azərbaycanda. Qonaqlarla belə deyək, müsahiblərimizlə. Bəli, çox belə, hətta mən istəyirəm ki, hər saatin tamamında biz xəbər buraxılışına efirə daxil oluruq və son seçki ilə bağlı ən son məlumatları operativ şəkildə tamaşaçılara çatdırırıq və bu əslində çox həm də məsuliyyətli işdir. Ona görə ki, texniki məsələlərlə yanaşı, qonağın tapılmamağı həmin anda, çünki bir saat ərzində bütün məsələləri həll eləməlisən. Yəni, müəyyən mənada bizdə dəfələr olub ki, artıq qonaq anonsu verilib, amma qonaq özü gəlib çıxmayıb həmin anda. Biz belə deyək, özü eyni zamanda da bilirik ki, bizim adətən deyirik ki, dövlətimizdə önəmli bayram günlərində hamı istirahat eləyir. Əlbəttə, televiziyalar və xüsusilə də xəbər bölmələri işləyir. Bəli, xəbərlərə istirahat yoxdur. Biz qara adamlarıq. Yaxşı mənada, və yoxsa yox? Təbii ki, yaxşı mənada. Daha sonra, amma özü necə işləyirlər? 24 saat işləyirlər. Bax, referendumda, prezident seçkilərində, istərsiniz, hər hansısa bir seçki məntəqələr. Dünyada baş verən bütün siyasi, aktual proseslərin hamısını biz ən son məlumatları çatdırmağa borcluyuq deyənə, bizim üçün istirahat yoxdur. Yəni, biz əslində bu peşəyə girəndə artıq öz gələcəyimizi, kəbinimizi kəsmişik, yaxşı mənada. Yəni, bütün çətinliklərə əslində boyun əymişik, yəni razılaşmışıq. Və bu problemi beləlikdə bu işlərin öz öhdəsində götürən bir bölməsi də var ki, əvvəl vəfa aparırdı hava. Hava da mütəmadi, gündəlik olaraq yazılıb deyilməliydi. Yəni, onu bir həftə 10 gün qabaqdan yazmaq olmur. Gündəlik olaraq havanın təqdimatı. Ən azı sən həmin gün bilirsən ki, gün ərzə sən işləsən. Bir 10 dəqiqədə, bir saatdə olsa gəlməlisən. Bəli. Elədir, bir də Fira Turan qeyd etdi, elə hər kəs bilir ki, xəbər işi həqiqətən də daha çətindir. Amma bu təsadüf deyil ki, Xəzər xəbər reytinglərdə hər zaman birincidir. Və əgər hava haqqında məlumatdan danışsaq, reytinglər təbii ki, hər bir proqram reytingini izləyir, bilmək istəyir nədir, necədir, nə deyil. Hava proqnozu Xəzər xəbərdən sonra demək olar ki, elə xəbərdən sonra gəlirdi reytinglərə görə. Yəni, 3-4 dəqiqəlik bir xəbər, baxın, nə qədər reytinglidir. Bəli. Demək ki, baxımlıdır. Əslində, bütün belə işlər elə olmalı ki, biz əslində özəl televiziyayıq və bizim əslində ortaya qoyduğumuz, hətta müəyyən mənada satmağa çalışdığımız verilişlərimizdir. Və eyni zamanda elə sizin sözünüzə qüvvət, mən də buradan böyük təşəkkürümü bildirmək istəyirəm. Xəzər xəbərin rəhbəri İnqilab müəllimə. Həqiqətən də bəzən deyirlər ki, xəbərlərin rəhbəri necə olmalıdır? Sərt olmalıdır, ciddi olmalıdır. Yəni, bütün işləri o qədər bütün gün problemlərin içərisində, xəbərlərin içərisində. Amma İnqilab müəllimə bu qalsın bir kənar. O qədər yumuşaq, o qədər yuxa bir insandır ki, hətta iki səfər qəbuluna gələndə deyirdim ki, bəzən bədətən mənim bir xasiyyətim var ki, əgər insana sözüm varsa, vəzifəsinin asılı olmayaraq, düşünürəm ki, gəlib bir dənə qapını deyib, xarş etsəm ki, bir 10 dəqiqəli mənə vaxt ayırın, uzağı nə deyəcək, yox deyəcək, mən də başımı sallaracam, gedəcəm, yəni burada nə var ki? Və buradan əlbət İnqilab mənə təşəkkür etmək istəyirəm ki, iki dəfə yanına gəldi, məsləhət almaq istədim və sağ olsun o qədər məsləhətlərlə məni bürüdü ki, ona görə də buradan və hər dəfə də
dedi ki, biz gənclərə dəstək, amma gənclərə dəstək olmağı və rəhbər tərəfindən dəstək olmağı bu həqiqətən də böyük bir sevindirici aldır. Buradan təşəkkür etmək istəyirəm və arzu etmək istəyirəm ki, bütün rəhbərlər bax insanlara, gənclərə dəstək olsun. Çünki bizim Xəzər Media Mərkəzimizin rəhbəri də gəncdir. Elə qəlbi gənc olduğu kimi gənclərə də həmişə yol açır. İstənilən hadisələrdə, istənilən verilişlərdə, istənilən yeniliklərdə biz həmişə çalışırıq ki, birinci olmayaq. Biz həmişə çalışırıq ki, biz öz yerimizdə olaq, ailəmizdə olaq və öz ailəmizdən sizin ailənizi salamlayaq. Bax elə eyni zamanda nəzərə alsaq ki, Ramazan ayıdır. Ramazan ayında imsaklara, iftarlara gedəcəyiniz bir məkan da var ki, hansı ki sizə o ailə sevincini, o ailə mətbəxini, o isti ocağı sizə təqdim edir. Bu isti ocağı biz sizə kebabçı restoranlarında təqdim edirik. Rahatlaşaraq imsaklarınızı, iftarlarınızı rahatlıqla orada aça bilərsiniz. Çünki kebabçıda hər şey halaldır. Hər şey ailə dadı kimidir. Elə bil ki, ananız evdə, mətbəxdə bişirib sizə masaya qoyub. Analarınıza, evdəki xanımlarınıza əziyyət verməyin. Onları elə hamısını birlikdə götürün. Bugün iftara kebabçı restoranlarına gedin. Gedin ki, naharınız, iftarınız, şamınız əlbəttə ki, dadlı olsun. Söhbət təkcə oruç tutanlardan getmir. Bəzi insanlar da var ki, oruç tutmur. Ona görə siz də gedə bilərsiniz. Niyə deyək, bu da bir savabdır ki, orucun yanında olmaq, orucla bərabər iftarı açmaq. Və unutmuruq ki, Ramazan ayında pis söz söyləmək, kobud söz demək, kiməsə kin, küdrət bəsləmək lazım deyil. Çünki bu ay müqəddəs aydır. Gəlin bu ayda sevinək, bu ayda sevincli olaq və əlbəttə ki, problemlərimizi unudaq. Unudun ki, problemlər sizdən yan keçib geçsin. Elə deyilmi? Düzdür, problemlərin içərisində, daimi xəbərlərin içərisində olan bir insanla bunu eşitmək, bu bir xoş hadisədir. Yox, problem belə deyək də, problem, əgər işlə bağlı bir problemdirsə, bu problemi həll eləmək olar. Əsas odur ki, şəxsi münasibətlər arasında problem yaranmasın. O, çünki işə də təsir eləyir və işin keyfiyyətinə, müəyyən mənada kəmiyyətinə təsir eləyir. Yəni, yaxşı olar ki, həmişə kollektiv bir-birinə mehriban olsun, bir-birini yola verməyə bacarsın, bir-birinə güzəşdə getməyə bacarsın. Bütün kollektivlər bu keçərlidir, sən özünü kollektiv idarə edirsən və mən daha gözəl bilirsən bunu. Əslində, yeri gəlmişkən, mən sizin də sujetlərə kollektivin işini izləyirəm, bir neçə dəfə olub izləmişəm. Ha, izləyirsən bizə, hə? Yəni, sujetlər və s. Hiss olunur ki, yəni, jurnalistikanın, belə deyək də, burada jurnalistika var ortada. Sən bilsən ki, bizdə 5-ci mərtəbədəki uşaqlar bunu sən heç sözü dəstəkləmir. Çünki onlar məcburi olaraq həftədə 2 dəfə xarici dilini öyrənirlər. Buna görə də əlbəttə bu şəraiti bizə Xəzər Media Mərkəzi yaratdığı üçün təşəkkür edirəm. Məcburi olaraq NLP mütəxəssisi Babək Bayramovun dərslərində iştirak edirlər. İndi əvvəl məcburi idi. Çünki hər an bir işi olurdu, qaçırdı. Məcburi etdikdən sonra artıq buna bir həvəsə çevirdilər və gördülər ki, bu onların gələcək həyatında həqiqətən də lazımlıdır. Çünki mən indiki gəncləri izləyirəm, heç kim məndən inciməsin. Mənim də övladım evdə böyüyür və mən indiki gəncliyin bəzilərini görəndə istəmirəm mənim övladım onların yanında böyüsün. Niyə? Çünki bəziləri pessimistdir. Deyirəm, niyə pessimistsən? O qədər gənclərimiz var ki, savadlı, ixtisaslı. Nəzərə alsaq ki, dövlət o qədər şanslar yaradıb. Gənclər fondu var, bilik fondu var, informasiya və texnologiya nazirliklərinin fondu var ki, hansılar qrantlar verir, gənclərə dəstək olur, adi layihələrə. İnsan nəsə yaradır, beyninin məhsulunu yaradır. Dövlət ona 10.000-dən 15.000 manata qədər pul verir. Bundan gözəl nə ola bilər? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tərkibində cənab prezident bu ilin yanvar ayından özünün şəxsi biznesini yaratmaq üçün küllü miqdarda pul keçirtdi. Yəni, gənclər üçün hər şey üçün şərait yaradılıb. Ona qədər kimsə pessimist olub deyəndə ki, mən getdim, qapı bağlıydı, siz düzgün qapıya getməmişsiniz. Siz düzgün qapını döydükdən sonra heç kim sizə o problemi yaratmayacaq. Və qapılar da biz sizə dedikdə, məkanlar da biz sizə dedik, bundan ötəri nə lazımdır ki? Elə burdan da dəyərli bir dostumuz var ki, ailəmizin bir məkanıdır. İstəyirəm sizə də burdan ora düzgün ünvanı deyim ki, səhv olmasın. Belə ki, bizim evimizin ən dəyərli dostlarından da biri Yuvam Mobilyadır. Yuvam Mobilyaya gedərək siz eviniz üçün lazım olan ən gərəkli mebilləri əldə edə bilərsiniz. Nəzərinizə çatdırım ki, Yuvam Mobilya da Yuvam Mebillər Mərkəzində mebilləri sizə 2 il müddətinə, 24 aya faizsiz kreditlə bir. Banka gedib sənədləşdirmə işi olmadan, zamin olmadan yalnız şəxsiyyət vəsiqəsi ilə alırsınız. Şəxsiyyət vəsiqənizi götürürsünüz, gedirsiniz, gördüyünüz mebili, bəyəndiyiniz mebili faizsiz kreditlə 2 ilə alırsınız və aylıq ödəməniz o 20 manatdan 80-90 manata qədər düşür. Yəni, o da sizin seçiminizə bağlı, hansı mebili seçdənəkdən irəli gəlir. Hələ bu harasıdır, Yuvam Mobilyada da gözəl pərdələr var ki, bax o pərdələrdən siz günəşin işıltısını öz evinizdə hiss edə bilərsiniz. Gecənin ayın işığını evinizdə hiss edə bilərsiniz. Bunun üçün də Yuvam Mobilyada
Birliği'ye giderek siz 6 aydan 12 aya kadar yine de aynı sistemle banktan kredi yok, senetleştirme yok, zamin yok, faiz yok. İstenilen perdenizi 6-12 aya kadar faizsiz kreditle elde edebilirsiniz. Ve aynı zamanda Yuva Mobilya'dan eğer hansısa bir kreslo desteğini alsanız 35 faizlik indirim olunacak. Nağda alan elbette ki söhbət gelir. Ve aynı zamanda güzel, bahalı bir mobil telefon hediye olunacak. Ama yatak otağı alsanız nağd, qonaq otağı size Yuva Mobilya'dan hediye. Möhteşem kampanya başladı. Yatak dəstini nağdalana, qonaq dəsti hədiyyə. Divan dəstini nağdalana isə televizor veya kondisioner hədiyyə. Bir otağın pərdəsini alana, ikinci otağın pərdəsi hədiyyə. Üstəlik mağazalarımızda istədiyiniz mebelləri və pərdələri faizsiz, zaminsiz, arayışsız, banka getmədən 24 aya qədər hissəsiz ödəməklə əldə edə bilərsiniz. Bu fürsət hər zaman ələ düşmür. Elə indi zəng vurun. Telefon 055-603-4462. Yuvan Mobilya. Həyat Yuvan Mobilyadan başlayır. Bizim hayatımızı isə nə deyirik? Xəzər Media Mərkəzindən başlayır. Xəzər Media Mərkəzimizin əməkdaşlarından başlayır. Sizə təşəkkür etmək istəyirəm. Turan, xüsusilə sənə, Vəfa xüsusilə sənə. Bilirəm ki, sənin üçün səhərsə, şənbə bazar yata bilərdin, amma sən yenə də durub səhəri bizimlə bərabər açdın. Turan, sizə iş artıq məcburi iş qrafikidir, gəlməyə. Əslində bu gün mənim istirahat günümdür. Yaxşı. Mənim istirahat günümdür, amma sənin verişimə gəlmək üçün heç bir problem yoxdur, dəyərdir. Mən təşəkkür edirəm dəvət elədiyinə görə və verilişin çox bəyənirəm, doğrudan çox izlənən verilişdir və davamlı olsun, daim tamaşaçı bol olsun inşallah. Təşəkkür edirəm. Mən də öz növbəmə təşəkkürümü bildirirəm Fira. Çünki aparıcılar və olsun öndə olan insanlar, gözdə olan insanların bir başqa tərəfini görmək, onlarla söhbət etmək tamaşaçılara hər zaman maraqlı olur. Və sən də bugün tamaşaçılara elə bizə də bu fürsəti yaratdığın üçün təşəkkürümü bildirirəm. Təşəkkür edirəm və unutmuruq ki, Xəzərin səhərini həftə içi 5 gün 8-dən 11-ə qədər izləyirik. Çünki əmin olun, digər kanallarda izləməli iş nə yoxdur. Elə bizim Xəzərin mərkəzində, Xəzər media aləmimizdə Xəzərin səhərini Vəfa ilə xanımın təqdimatı altında izleyin, mariflənin və əlbəttə ki, əyləncə dolu məlumatları da oradan əldə edin. Amma xəbərləri hər saatdan bir Turanın və eyni zamanda digər xəbər aparıcılarımıza deyək. Adlarını sadalayaq. Büsaləmiz var. Salə, Günel, Azər, Aksin. Hamısı var, bir dənə xanımımız var. Unutmamısınız ki. Bütün bəyləncədə bir dənə xanım. Bu sərfi düzətmək lazımdır. Vəfa, gör də neynirik. Təşəkkür edirəm sizə. Biz də dəyərli izləyicilərimiz Oyan Azərbaycanın ikinci, yox artıq üçüncü saatında sizi salamlayacaq. İndi isə qısa bir reklam arası. Axı, sizə söz vermişdim ki, Oyan Azərbaycanda sizə elə bir şans yaradacam ki, hər kəs mənzilə sahib olacaq. Bu mənzillər hardadır? Əlbəttə ki, premier klasda. Premier klas, bax, bu gördüyünüz özəl binalar. Cəmi 2 binamız var, 4 blokumuz var və 18 mərtəbəli binamız var. Bu 18 mərtəbəli binamız 100% zərzələyə davamlıdır. Hələ bu harasıdır? Demək, bizim 24 saat işığımız, 24 saat suyumuz, 24 saat nəzarət xidmətimiz, kameralarımız var. Kənardan heç kəs həyətə daxil ola bilməz. Maşınlarımız üçün isə 150 maşınlıq yeri olan yeraltı qarajlarımız var. Yeraltı qaraja maşınınızla daxil olursunuz. Elə bax, həmin o yeraltı qarajdan liflərimiz var ki, hansı ki bir çox indiki yeni tikillərdə yoxdur. Şəxsən mənim indi yaşadığım yeni tikildə belə bir şansım yoxdur. Gəlirəm yeraltı, girirəm yeraltı qarajıma, artıq oradan 2 mərtəbə ayaqla qalxandan sonra liftə minirəm. Burada isə o yoxdur. Axı bu premier klasdır. Premium insanlara məxsus olan bir şansdır ki, bu şansı da əldə etmək üçün elə indi əlaqə nömrəsindən mütləq əlaqə saxlayın, endirimli qiymətə evləri əldə edin. Və bir dənə də balaca bir məqam var ki, o nəzərinizə çatdıracam ki, bax, bu gördüyünüz 18-ci mərtəbə ki var ha. Bu 18-ci mərtəbədə ev alan şəxslərə özəlliklə üstü hədiyə verilir. Deyəcəksiniz, niyə verilir? Yayda bronzlaşmaq üçün, qışda isə günəşi, ulduzu seyr etmək üçün, ayı seyr etmək üçün bu şans sizə verilir. Ona görə də bu şans isti-isti elə bax, indi yararlanın. Mənzil almaq istəyənlər, diqqətiniz bizdə olsun. Gələcəyinizə yatırım kampaniyasına start verməniz haqqında düşünməyinizə artıq ehtiyac yoxdur. Büdcənizə uyğun təmirli və təmirsiz dəniz mənzərəli mənzillər sizin öhdənizə buraxılıb. Münasib qiymət, misilsiz keyfiyyət, əlverişli mövqədə yerləşən mənzil axtarırsınızsa, doğru ünvandasınız. Siz sadəcə istəyin, premier klas gerçəkləşdirsin.
Daha sonra bir neşe dəqiqədən sonra çox özəl bir qonaqlarımız olacaq. Bu özəl qonaqlarımız sizə elə gözəl məsləhətlər, elə faydalı məlumatlar verəcəklər ki, əminəm ki, siz də onlardan yararlanacaqsınız. Bir dəqiqə qısaca olaraq onu deyəcəm ki, bəzən ətrafımızda çölə çıxan zaman fiziki məhdudiyyətli insanlar çox görürük. Və bu insanları görən zaman adətən bir çoxları onlardan yan keçir. Bir çoxları onlarla bərabər nəsə bir köməklik etmək istəyir. Düzdür, verilişimizin ilk saatlarında bir sürətimiz var idi ki, bizim Vasika onu hazırlamışdı. Gülnar, xahiş edəcəm səndən ki, sən elə onu hazırlayasan. Biz kəndçi heydərimiz əminəm ki, məndən inciməz. Bax, bizim Vasif bir çox Bakı şəhərində olan insanları işə saldı. Belə ki, siz ətrafınızda, küçədə, fiziki məhdudiyyətli insan görən zaman nə edirsiniz? Bax, bir çox bu anlar, dedim, tüklərim həqiqətən də biz olduq. Çünki insanı o qədər kövrətdik. Onların xəbəri yox idi biz onları çəkirik. Xəbəri olmadan da etdiklərini sizə göstərmək istəyirəm. İşə düşdü efirdədir, amma bu dəfə işə salan mən yox, bizim Orxan olacaq. Salam Orxan. Salam. Hazırsan? Hazıram. Bugün başqa sənin işi əlindən alacaq, damatı işə özüm salacaq. Niyə də yox deməyəcəm, işə salacaq damatı. Elə isə başlayaq. Başlayaq. Çalışdığımız qədər kömək edirik, yəni yol keçmək, məsələn, əsas bununla qarşılaşıram. Marşıda mindirmişəm, metro istəyir, metroya aparmışıq, yəni evinə ünvanını çaparmışıq. Zəhmət olmaz sizə, əziyyət olmaz. Yox, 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 10 al. Dəhşət isti var ya. Necə? Mən də anadan gəlmədi. Bir xahiş edə bilərim sizə? Mən üçüm ağırdı biraz, kömək edə bilərsiniz. Yəni, belə gedim biraz. Elə bilərsiniz. Mənəvi kömək eləmişəm, oturmuşam, onların söhbət eləmişəm. Əgər həyatdan küsü bilərsə, nədirsə belə. Oturub onlarla psixoloji söhbət eləmişəm. Cəmiyyətimiz çox diqqətlidir, həqiqətən də bu mövzuya qarşı. Bugünü işə düşdü, insanları işə salmaqda, işini bitirdi. Gələn işə düşdüyü də görüşərik. Hələlik! Bəli, həqiqətən də hələlik deyirik, amma sizinlə hələlik deyərək sağollaşmırıq. Nəyə görə? Çünki biz efirimizi davam edirik. Əminəm ki, bax, bu bizim sizə təqdim etdiyimiz sürəti izlədikdən sonra bir çoxlarınızın ağılına keçəcək ki, bəli, bu həqiqətdir və bir çoxlarınız artıq insanları görən zaman tam fərqli cür reaksiya vermək istəyəcəksiniz. O reaksiyanı verəcəksiniz, sizə nə xoş bizə, biz buna yalnızca yalnız sevinəcəyik. Və hal-hazırda sizə təqdim etmək istəyirəm bu günləri bizim qonaqlarımız UAFA-nın İctimai Əlaqələr Şöbəsinin əməkdaşı, təmsilçisi Salih Nəsirov bizimlə bərabərdir. Nəsirov, xoş gəlib, səfa gətirmişsiniz. Siz tək deyilsiniz. Salih Nəsirovla bərabər bizim çox gözəl iki xanımız da bizimlə bərabərdir ki, hansılar ki, bizə maraqlı məlumatları təqdim edəcəklər. Mən təqdim edib, siz təqdim edirsiniz xanımlarımızı. Təqdim edək, təbii ki. Amma ilk öncə keçməmişdən öncə mən istəyirəm ki, bir az məlumat verim UAFA haqqında. Çünki tamaşaçıların bir az məlumatı yoxdur. Əziz tamaşaçılar, siz küçələrdə gördüyünüz o billboardlar var ki, UAFA yazılıb. Bəs o həmin o təşkilatın biz nümayəndəsiyik və bizim burada sizin yanınızdayıq. UAFA nə deməkdir? UAFA, yəni United Aid for Azerbaijan, yəni Azərbaycan Birgə Yardım Təşkilatıdır. Yəni onun əsas məqsədi, əsas diqqəti uşaqlara, xüsusən də əlilli olan uşaqlara, xüsusi qayğıya ehtiyacı olan uşaqlara, təhsilə, səhiyyəyə və sosial müdafiəyə yönəltməklə
Azərbaycanda sosial həyatın uzun müddətli inkişafına dair dəstək missiyasını öz üzərinə götürərək 98-ci ildə yaradılmışdır. Və bu illər ərzində bir çox əhəmiyyətli, dövlət əhəmiyyətli proqramlar, sosial proqramlar, layihələr həyata keçirmişdir və onlardan birinin də bugünkü mövzumuz erkən müdaxilədir. Erkən müdaxilədir nədir, nə üçündür? Bizim ekspertlərimiz, mütəxəssislərimiz Züleyxan Nəcəfova və İradə Müsahibə bu haqqda geniş məlumat verəcəklər və eyni zamanda bu məlumatla bərabər bizim iki valide, gözəl valideyn və onların gözəl balaları da bugün studiyada qonaqdılar. Onlar artıq neçə illərdir gündəlik bəhrələnirlər bu rehabilitasiya xidmətlərindən və bugün də onlar bugün sosial inteqrasiyanın bariz nümunəsidir ki, bugün də onlara söz verəcək, onlar da öz sözünü deyəcəklər. Mən istərdim ki, Züleyxan. Hətta reklam ərzində, reklam ərəfəsində biraz dostlarımızla danışdım. Əminəm ki, reklamlarda dediklərimizi biz bugün burada da deyə biləcəyik, düzdürmü? Çünki həqiqətən çox maraqlı söhbətimiz oldu. Əminəm də ki, hələ balas mənə də çox biraz şirtlər sevindirdilər ki, mən deyir, sizi izləyirəm. İzləyirsən, nə görsən, mən bunu çox sevirəm. Və əlbəttə ki, balalarımızla da danışacaq. İndi səhbət İradə xanım, Züleyxan sizə söz ötürmək istəyirəm ki, çünki həqiqətən də bu elə bir mövzudur ki, Züleyxan daha yaxından deyə bilərsiniz ki, insanın dərdini, ağrılı, acılı. Bir çox valideynlərimiz var ki, evladlarını, bax, hal-hazırda bizi izləyən valideynlər var ki, fiziki məhdudiyyətli evladları varsa, onları evdə qapıyıb, bağlayıb. Niyə? Gəlin onları çıxaraq cəmiyyətə. 2014-2004-cü ildən dedik ki, inklüziv təhsil gəldi. Biz bu layihə ilə çalışdıq. 2004-dən indiki ilə qədər artıq 2018-ə gedir. Az qaldı, 2017-ci il yaşayırıq. Bugün sabah artıq 10 ildən çox bir müddəti dəf edirik biz. Yəni, bu problem hələ də var. Və məni bu problem çox narahat edir ki, 2004-dən start verilən problem niyə hələ də öz həllini tapmır? Səbəbləri haqqında danışaq. Valideynlər, yəni bu sahədə marifləndirə bilmədikmi? Yəni bu qədərmi cəmiyyət onlara qarşı qapalıdır ki, valideynlər hələ də indiyə qədər evlatlarını gizlədir? Niyə? Buyurun. Mən bayaq sizin dediyiniz sözə qayıtmaq istəyirəm. Siz dediniz ki, biz küçəyə çıxanda bir çox əlilliyi olan insanlar görürük. Amma gəlin bir neçə il bundan öncəyə, bir 10-15 il öncəyə qayıtsaq, biz küçəyə çıxanda bu qədərmi görürdük əlilliyi olan insanlar? Təbii ki, yox. Azərbaycan inkişaf edir, sivil bir ölkəyə çevrilmişdir. İndi hal-hazırda dövlət tərəfindən həm infrastruktur baxımından, həm sosial xidmətlər baxımından bir çox işlər görülüb, qanunvericilik bazı hazırlanıb sosial müdafiə üçün. Amma bunlar hələ də kifayət qədər deyil. Valideynlər kifayət deyil. Siz dediyiniz o inklüziv təhsillə də bağlı, xidmətlərlə bağlı. Məsəl üçün, əsas o xidmətlər əlilliyi olan uşaqların inkişafını xidmət edən bu xidmətlər əsasən paytaxtda yerləşir. Biz regionlarda da çox işləyirik, xüsusən bizim sosial istiqamətli layihələrimiz rayonlarda olur. Orada ümumiyyətlə demək olar ki, bəzən də ümumiyyətlə heç xidmət yoxdur. Və bir də bizdə hələ də o stigmalar, stereotiplər hələ də güclüdür. Məsəl üçün, ailələr hansılar ki, əlilliyi olan uşaqlarını gizlədirlər, ətrafdakıların ya öz adlarına, imiclərinə yaraşdırmırlar və yaxud elə bir... Düşünür ki, qonşu onun evladına başqa cür baxmır. Əlilliyi olan, əlilliyin səbəbini dərindən bilmədiklərinə görə, məsəl üçün, deyirlər ki, əgər qız uşağıdır, ailəsindən qızı almazlar, bu oğluna qız verməzlər, yəni bu var. Bir də ki, hətta bir dəfə mən 10 il bundan öncə bir iclasda oldum. Orada hətta bir rəsmi bir şəxs dedi ki, valideynə dedi ki, əlilliyi olan uşaq səndə əgər dünyaya gəlibsə, deməli sən bu günahı cəzasını çəkirsən, nə vaxt elədiyin. Yəni, bu stigmalar hələ də... mövcuddur. Xatırlayırsınız, bir film var idi. Filmin adını yadıma salmaqdırım. Aksör yadıma düşmür sadəcə olaraq. İndi bəlkə bir ilişin ərzində yadıma düşdüm ki, autist idi. Qardaşı ondan istifadə edir və hətta qardaşı əvvəl onu qəbul etmir. Amma daha sonra sevinir ki, ailəsində bu cür individual fərqli bir insan var. Çünki qardaş düzdə onun yaxşı məqsədlərdə istifadə etmir, amma bu da bir həllik olur. Yəni, Allah bəlkə o insanı o ailəyə hansısa bir özəl səbəb üçün göndərib. Niyə biz buna pis baxırıq? Əksinə, biz ona baxırıq, demək, bunun nəsə özünün həyatda qoyacağı bir iz var. Bu iz olmalıdır. Deməli, bu bir daha subut edir ki, əhali marifləndirilməlidir. UAF təşkilatı bu sahədə çox işlər görür. Həm bizim icma əsaslı rehabilitasiya mərkəzlərimizdə, həm sosial iş layihələrimizdə.
biz ailelerle çok mariflendirme işi aparırıq. Və bizim elə ən bütün valideynlərdən tutulmuş rəsmi qurumlarda keçirdiyimiz təlimlərdə əlilliyə tibbi və sosial yanaşma modelini. Biz bu təlimləri hər yerdə keçirik. Hətta biz... Əlinizdə kitab da var. O nədir? O nə vəsaitdir? Onu da bizə təqdim edin. İcazə göstərin buyurun. Azərbaycana Birgə Yardım Təşkilatının mütəxəssisləri tərəfindən hazırlanmış xüsusi qayğıya ehtiyacı olan uşaqların inkişafına dair rəhbərlik kitabıdır. Biz bu, burada... Neçənci ildə hazırlanıb? Çünki məndə bu kitab yoxdur. Çünki biz bunu satışa verməmişik. Biz bunu valideynlərə pulsuz veririk. Burada həmin o uşaqlarla, təbii ki, buyurun, bu sizin... Məndə əksində evimdə, indi inşallah hərdən bəzən deyirəm ki, studiyam biraz da böyük olsun, bütün evimin kitab dəftərlərini gətirim. Xüsusi qayğıya ehtiyacı olan insanlarla, ümumiyyətlə, inklüziv proqramla bağlı. Bəzən deyirlər mənə ki, evində elə bir uşaq və fərqli bir uşaq varmı ki, sən bu qədər yaxınlaşırsan? Deyirəm ki, heç kim bundan sığortalanmayıb, evində iki evladım böyüyüb. Amma sabahlar Allah eləmək bir hadisə baş verə bilər və mənim evladım həqiqətən də fiziki məhdudiyyətdə ola bilər. Hər hansısa bir qonşumda ola bilər və mən ona yardım əlimi uzada bilərəm. Nəyə görə də mən bu köməyi etmək üçün bu haqda indidən mariflənməyim? Mariflənməyim ki, sabahları bu yardım olan zaman mən bilim ki, mən bu insana necə münasibət bəsləməliyim? O insanla necə danışmalıyım? Çünki istər autist olsun, istər Down sindromlu uşaqlar olsun, bunlara salamlaşan zamanda belə bunlarla fərqli danışmaq lazımdır. Və bunu biz körpələrə, bax, siz çox gözəl vurguladınız ki, erkən vaxtdan erkən müdaxilə. İradə xan, bəlkə bizə bu haqda da məlumat verəsiniz ki, valideynlərə deyirik erkən müdaxilə. Bu nə deməkdir? Ana bətnindən mi müdafiə? Yoxsa artıq evlad dünyaya gəldikdən sonra? Hətta hamiləliyə qədər. Əgər ana olmaq istəyirsənsə, hamiləliyə qədər sən öz orqanizmini tanımalısan, bilməlisən. Sən buna qadirsənmi, öhdəsindən gələ biləcəsənmi, səni nə gözləyir, hamiləlik nədir, doğuş nədir? Bunların hamısı, yəni qadın üçün əvvəlcədən aydın olmalıdır. Bəli, orqanizm hazırdırmı, nələrə əməl etməlisən, nələrdən qaçmalısan. Bizim erkən müdaxilənin bariz nümunələrindən biri Sadiqdir. Elə bizim Sadiq ailənin dəli, Sadiq ailənin yeganə evladıdır. İşimizdən xahiş edim ki, o görüntüləri də ekrana versin. Siz isə buyurun. Yeganə birinci evladıdır. Bu evlad dünyaya gələndən sonra ailənin bütün fikri hamısı bu evladda toparlandığı üçün, cəmləşdiyi üçün. Utandı, qızardı balacımız. Sadiq doğulandan elə bir vəziyyətdə doğulub ki, inanın ki, hətta həkimlər deyiblər ki, yəqin ki, bu uşaq həyatda yaşamağa qadir olmayacaq. Sadəcə burada bizim Xəyərli xanım, bu çox gözəl ananın özünün şəxsi belə gücü, qüvvəsi hesabına yox, mən uşağımdan ötürü hər şey eləyəcəm. Çox erkən başlanmış bir müdaxilə. Bugün Sadiqi eyni zamanda Sadiqlə doğulan və həmin diaqnozdan doğulan uşaqlardan çox fərqləndirir, çox qabağa aparır. Sizin sözə qüvvət. Bax, bu dəqiqə ekranda görülən nömrələrə bizim izləyicilərimiz əlaqə saxlasalar, sizin mərkəzə gəlib təşkilata qoşularaq, yəni onlar da qəlbində olan o problemlərdən, o stereotiplərdən çərçivəni aşa bilərlər, düzdürmü? Çox asanlıqla. Yəni hər kəsi qəbul edirik. Bizim təşkilat ümumiyyətlə... Bu dəqiqə yox, birinci gündə, beşinci günə kimi. Həftə içi, beş kimi. Həftə içi, 9-dan 5-ə kimi o telefonlar çalışır. Ekranda gördüyünüz nömrələri qeydə alın, yadınızda saxlayın. Həftənin birinci günündən, beşinci gününə qədər bizim əməkdaşlarla və eyni zamanda elə Azərbaycana birgə yardım təşkilatı olan UAFA ilə mütləq çalışın. Çünki onlardan kənqanır qalmaq lazım deyil. Bu balaca balalarımız neçə vaxtdır sizə müraciət edir bizim xanımız? Biz artıq, biz o devri qutarmışıq, reabilitasiyanı bizdə keçmirlər, çünki məktəbə gedirlər və daha böyük yaşdadılar. Özləri sərbəst idmana gedir, üzgüçülüyə gedir və dayanmırlar. Bu insanlar aktiv həyat keçirirlər. Amma biz belə əlaqələri kəsməmişik ki, məsələn, bizim yay düşərgələrimiz ola bilər, bu uşaqlar dəvətlidirlər. Hansısa bir məsləhət lazım ola bilər, bu valideynlər həmişə bizlə əlaqə saxlayırlar. Yeni məlumatlar, treninglər, ədəbiyyatlar, mütəxəssislərin konsultasiyaları, hətta xaricdən gələ bilən mütəxəssislərin konsultasiyaları. Yəni, bu sahədə Azərbaycanda olan bütün yeniliklər UAFA-nın əli ilə, UAFA vasitəsi ilə bu valideynlərə daima çatdırılır. İndi həmin xanımı görürük, valideynimizi görürük. Adınız nədir, Zistəm? Zəhmət olsun, mikrofonu götür. Xəyərlə xanım, neçə evladınız var? Bir. Bir balanız var, bu gözəl balamız, bizim fərqli balamızdır. Adı nədir balamızın? Sadiq. Sadiq. Sadiq, neçə yaşın var? 8. 8 yaşın var. Sən nəyi çox sevirsən? Futbol. Futbol oynamağı çox sevirsən. Daha sonra? Nə çalırsan bir də sən? Musiqi sevirsən? Nə çalmaq istəyirsən?
Gitara. Gitara çalmağı xoşlayırsan, Gülnar, zəhmət olmasa gitaramızı gətir. Bizim Sadiqimiz, xahiş etsə səndən Sadiq. Bizim üçün bir balıcı, gəl ekrana, gəl. Qorxma, ekrana niyə qaçırlar mənim işçilərim, bilmirəm. Qorxmayın, gəlin, buyurun. Bizim üçün, məsələn, mən bacarmıram. Mənim üçün serenada ifa edə bilərsən. Ümumiyyətlə, necə tutum gitaranı? Belə mi tutum, belə mi tutum? De görün mənə. Belə. Aha. Ay, nə gözəl. Buyur Sadiq, mikrofonu zəhmət olsa verir, mən bir balaca Sadiqin sizin. Çal görək. Çaldı. Çalmırsa. Çalmaq istəmir bugün, neyib etməz, balamızdır bugün bizim fərqlidir. Səsi hazırdır. Gitarası köklənməyib de burcan, bu uşağın gitarası deyil. Öz instrumenti deyil de. Ona görə, ay təşəkkür etmək istəyirəm sənə, balaca balamız icazənizlə qoyum gitaramızı ki sənə maneçilik törətməsin. Sadiq, de görüm, daha çox efirləri izləyirsən, uşaqlarla dostların var mı aranda? Hə, kimlə dostluq eləyirsən? Elşad. Elşad kimdir? Elşad sən nəyindir? Nəyindir Elşad? Hə? Sinir yan. Sinif yoldaşım, artıq məktəbdə oxuyur. Neçənci sinifdə oxuyur bizim balamız? Neçənci sinifdə oxuyur? İkinci. İkinci sinifdə oxuyursan, ay nə gözəl. Dostlarım çox doğrudur sənin. Əvvəldəki dostlarım yox idi. Əvvəl dostların yox idi. İndi dostların çoxdur. Sən onlarla oynayırsan, söhbət edirsən, şəkil çəkirsən, dərs oxuyursan. Ən çox hansı dərs xoşlayırsan? Riyaziyyat. Riyaziyyatı baş işləyirdim. Mən ümumiyyətlə məktəb vaxtı riyaziyyatı sevmirdim. Hala olsun sən. Bəzən mənim çətinliklərim olanda mən səndən soruşacağım. 2 üstə gəl 2 deçə eləyir. 4. Aferin. Yaxşı 2 üstə gəl 3. 5. Məndən yaxşı bilirəm. Çox sağ ol. Mamamıza götürük, mikrofonumuza ötürək. Ümumiyyətlə, bax, valideynlərə sizi, çünki burdan hal-hazırda 9 milyondan çox əhalisi olan Azərbaycan və eyni zamanda dünya izləyir, çünki biz artıq dünyaya yayınlanırıq. Sadəcə olaraq, bax, valideynlər var ki, evində evladını, fərqli evladını gizlədir. Siz bu bariyeri necə açdınız? Bax, o bariyeri açmağınızdan danışın. Əslində, Sadiqin probleminə 6 ayında bu diagnoz qoyuldu ki, Sadiq uşaq serebral epilepsiyadan əziyyət çəkir. Biz həkimə müraciət edəndə... Mikrofona danış, bax, biz bilirsən. Həkimə müraciət edəndə 2 sual bizə verdi. Ya qəbullanıb uşağıvı koleska alıb otuzdurmalısan, yəni həyatıvı gedib yaşayıb belə davam eləməlisən. Ya da öz həyatıvı bu uşağa qurban verib, bu uşağı ayağa qaldırmaq üçün nələr eləməlisən. Biz təbii ki, çətin olanı seçdik. Biz koleskanın... Yəni, kaliskada oturan hər kəsə hörmətlə yanaşıram, onu problem hiss eləmirəm. Əslində, amma ki, mənim uşağım qəbullanmaq istəmədi onu. Ki, ayağa qalxmağı özünə istəyir ki, ayağa qalxsın, gəlsin, yaşlarla bərabər gəlsin. Belənçinə olan gündən müalicələrdə aşa bildik biz bu bariyeri. Ən çox da İradə xanım dəstək oldu bizə. Biz artıq 4 ildən çox da İradə xanımı tanıyırıq. Sadiq baxçaya gedirdi, deyənə onların mərkəzdə instrumentli baxça qoymuşdu. Gitaranda elə orada tanıyıb ki, orada olan instrumentlər daha çox xoşuna gəlirdi ona. Məktəbə gedən yolda da İradə xanım bizə çox kömək oldu. Sadiqin öyrənməyinə, hərif, rəqəm öyrənməyinə, sosiallaşmağına, adaptasiya olmağına çox kömək elədi İradə xanım. Bax, bu baxımdan həqiqətən çox gözəldir. Və eyni zamanda bizim balaca Eyvaz balamız, bizim dəyərli dostumuz 19-20-nin deyəsən yükdaşma maşınını sevdin. Bəyəndin mi? Bax, onu təkcə sən yox, onu bütün Azərbaycan bəyənə bilər. Çünki bizim 19-20 yükdaşma xidmətimiz sizin evinizdə hər hansı bir yükünüz varsa yığırsa 19-20-yə. İstənilən mobil operatordan, istənilən ev nömrələrindən yığmaq tam ödənişsizdir. Yığın yükünüzü bizim dəyərli dostumuz 19-20-yə etibar edin. Eyni zamanda 19-20-yə yığarkən siz təmizlik xidmətindən də yararlana bilərsiniz. Belə ki, ofislərinizin və evlərinizin təmizlik işini 19-20 öz üzərinə götürür. Və lüks yükdaşıma xidməti 1920 sizin istifadənizdədir. Kiçik və iri həcmli yüklərin daşınması, ev və ofislərin köçürülməsi, hətta yüklərin qablaşdırılması belə həyata keçirilir. Usta xidməti, mebel ustası, santexnik, elektrik, əlavə içi qüvvəsi, inşaat materiallarının daşınması, universal qaldırıcı platforma və ən nəhayət təmizlik xidməti də sizə təklif olunur. Bütün mobil operatorlardan 1920 nömrəsinə zəng edərək məlumat əldə edə bilərsiniz. Yük sizdən, qayğı bizdən. Və əlbəttə bizim digər valideynimizlə də tanış olmaq istəyirik. Buyurun, özünüzü təqdim edin. Elmiradır, sənin adın adı? Eyvaz. Eyvaz, neçə yaşın var? 8. 8 yaşın var. Nəyi sevirsən sən? Gitara. Nəyi?
Gitara. Sən də gitara, nə oldu? Bəs bayaq mənə reklamlarda deyirdin, məni sevirəm, məni meyrişimi izləyirsən. Cavab ver. Bağışlayın. Can, sənə qurban olaram. Niyə? Sən, o, buna nə deməkdir? De görüm, efir izləyirsən, hansı aparıcılarımızı tanıyırsan? Deyinə bir dənə səni, başqasını tanımıram. Dostların var, Eyvaz? Hər. Hər kimdir dostların? Sadiq. Və eyni zamanda sənin çox gözəl yaşlı gözlərin var. Bu yaşlı gözləri kimdən almasan? Anadan yoxsa atadan? Anadan. Anadan? Sən onu daha yaxşı bilirsən. Sən xeyr ol, hardan bilirsən anasından alıb yoxsa atasından? Ayrıca anasından. Anasından alıb, çünki görmüşsən ki, anasının da bir cür gözləri var. Hə? İndi mən deyirəm ki, sən mənim efirimi dedin ki, izləyirəm. İzləyirsənsə, Eyvaz, sabah səhər saat 8 tamamda. Mən səni salamlasam efirdə necə olar? Yaxşı olar. Salamlayayım mı səni? Sabahın xeyri olsun deyim mi sənə? Sənə də deyim Sadiq. Deyim. İcazə versən Eyvaz. Əli, can sizə qurban olaram. Və siz bu bariyeri necə açdınız? Bax, evladınızın artıq bətnində olanda bilirdinizmi, fərqli dünyaya göz açacaq, yoxsa sonradan? Bu məndə ikinci uşaqdır, birinci uşaq qızımdır. Bu, bətni hamiləli normal keçib. Birinci uşaq tipikdir? Normal, əli. Bu da hamiləli normal keçib, sadəcə doğuş zamanı travma alıb. O yüzden bu da bize demeyebilir, haberdarlık eləməyiblər ve vaxtında müalicə olmayıb. Doğuş zamanı travma necə alıb? Qəzaya mı uğramısınız? Baş sıxılıb, çox sıxdılar həkimdən. Evet, bax, bu da tam başqa bir mövzudur. Bu mövzular da inşallah biz növbəti həftələrdə gələcək ki, həkimlərimizin səriştəsizliyi, bir çox həkimlərimizin səhiyyədə çalışan, mən heç kim inciməsin, mənim özümü 2-3 gün bundan qabaq, bizim elə öz, özəl yox, dövlət xəstəxanamızın həkimləri şoka saldılar. Şoka saldılar onunla ki, bahəm ki, mənim evladımda bunların düzgün fərziyyələrinin çıxmadığına görə mənim evladım talisimiyadır. Və təsəvvür edin, mənim 6 yaşda bir evladım var, 4 yaşda bir evladım və bunu mənə yığaraq telefonda deməyim. Bu artıq həkimin səriştəsizliyinə irəli gəlir ki, Allah eləməmiş o diaqnoz var, amma bunu valideynə telefonla yığıb tap deməyin yeri yoxdur. Sən onu dəvət etməlisən, valideynin şübhələri təsdiqlətməlisən, ən əsası hematologiya mərkəzinə göndərməlisən, daha sonra talasemiya mərkəzinə göndərməlisən. Mən bir ana təsəvvür edin, çəkiliş ərzində mən nə vəziyyətə düşə bilərəm, nəzərə alsaq 7 çəkiliş ard-arda. Efir bitdikdən sonra həyəcanımı boğdum, gəldim, baxıram ki, uşaqlarım tamam, yəni mən özüm də bənzətmirəm, necə oldu bu? Daha sonra hematologiya mərkəzi, talasemiya mərkəzi, ikisi də əlbəttə ki, ona etiraz bildirdi. Həkimə mənim şiddətlənməyim və ümumiyyətlə həkimlə bağlı bu fikrə gəlməyim düşündüm ki, narahatçıl oldum ki, yəni bu diaqnozu niyə çıxartmısan sən? Nəyə görə? Hansı səbəblərdən? Müayinə qan analizi düzgün aparılmayıb. Bəli, sən şübhələnə bilərsən, etirazım yoxdur. Mən həkimlərə razıyam. Şübhə olar, bu şübhəni doğrultmaq üçün, təsdiqlətmək üçün bunu valideynə demə. Deyin ki, apar bir də qanını hematologiya institutuna yoxlatdır. Hematologiya institutunu təsdiqlətdikdən sonra talasemiya yapar. Yəni, ard-arda bu prosesləri get, təsdiq tapandan sonra valideynə bu sözü deyinən. Amma olmayan təqdirdə evlad 6 yaşa qədər əlbəttə bizim valideynlər ən azı. Bax, sizin dediyiniz söz, əgər vaxtında ana bətnində bilmiş olsaydınız, düzdür mü? Biz evladımıza artıq başqa cür yanaşa bilərdik. Evladımızı bu fərqlilikdən qoruya bilərdik. Biz vaxtında müalicə eləsəydik, bu cür nə olmazdı. Amma yəni deyindik, çox şükür, bizə 6 aylıqda həkim dedi ki, gözləməyin, bu otursun, bu danışsın. Bu, ümumiyyətlə, normal anlayışı olsun. Bunu da ki, bizə gözləməyin. Amma indi, çox şükür, birinci biz... Siz o halı necə yaşadınız? Çünki mən o şoku yaşadım. Və bəzən ola bilsin ki, əslində evladıma baxmadım, xəstə kimi baxmadım. Əli əsas birinci biz uğurumuz oldu. Hansısa bir 50-lik dərəcəsi kimi baxmadım. Düşündüm ki, bu da mənim evladımdır. Axı, mən bunu 6 il böyütmüşəm. Mən bunun fərqli olub-olmamağına görə sevməmişəm ki, mən onu mənim balam olduğuna görə sevmişəm. Mənim 9 ay bətnimdə daşıdığım, ürəyimin tam yaxınlığında onun ürəyini hiss edək dünyaya gətirdiyim balamdır. Amma birdən-birə bu sözü eşitmək. Necə, bu vəziyyətə o halı bilmək istəyirik? Birinci, həkim onu normal halda, elə bir iş kimi. Mənə deyən kimi, tap üzvizə vurdu. Rəmo özünə dedi ki, hazırlaş ki, bu bələdir, bunu qabul et. Dərmanlar vaxtında verəcəksən, idman edəcəksən, amma ki, gözləmə. Nə xüsusi bir proqram, nə bir şey. Bir də ki, mən yenə deyirəm, mən bu uşaq olanda mən görməmişdim belə uşaqları bayırda, indiki kimi. İndi onlar bayırda var, parklarda var. Əvvəl çıxmırdı. Yavaş-yavaş mərkəzlə gezə-gezə gördüm və sağ olsun İradə xanımın yanına yaxınlaşmışdım. Biz o mərkəzi görəndə bizim yanımızdadır o.
Və o elə bir bizi yöneltdi, nə lazımdı, necə proqram lazımdı. Sonra həkimləri axtara. Artıq yaxşı həkimlərin siz ünvanını elə UAFA-dan da ala bilərsiniz. Düzdürmü Salih bəy? Bax, Salih bəy elə buradadır və bu sahə ilə o qədər yaxından olan insandır ki, bax, hansı həkimlərə müraciət etməlisiniz? Kimə diaqnozu düzgün təyin etmək üçün ən əsası erkən dönəmdə müraciət edib bu məsələni araşdırmalısınız reklamlardan sonra sizə tam açıq aydın deyəcəyik. Edirik. Oyan Azərbaycanla bərabər siz hələ 11-ə qədər bərabərliyimiz davam edəcək və sizə söz verdiyimiz kimi Oyan Azərbaycandan premier klasdan olan mənzilləri hədiyə etmək istəyirik. Bunun üçün nə etməlisiniz? Siz ekranda gördüyünüz nömrə ilə əlaqə saxlayaraq mənzillərinizi artıq premier klasdan sifariş etməlisiniz. Mənzillərimiz 4 bloklu, 18 mərtəbəli, şəhərimizin gözəl məkanında, Xəzər dənizini izləyən hissədə, 28 may metrosunun ikinci çıxışının düz üstündə, çox rahat bir yerdə və həmin məkana nəzər yetirsək, qiymətlər də çox münasibdir. Və nəzərinizə çatdırım ki, 24 saat işıq, 24 saat su, 24 saat kamera nəzarət xidməti. Bunlar hələ harasıdır? Yeraltı qarajlarımız var ki, 150 maşını əhatə edir. Və elə maşınla gələn zaman dəyərli sürücülərimiz öz mənzillərinə qarajda, yeraltı qarajda olan liftlərlə qalxa bilərlər. Bəylərimiz fitnesslə məşğul olmaq istəyir. Gözəl fitness zallarımız elə premier klasda. Xanımlarımız gözəlliyinə bir əl yetirmək istəyir. Gözəlliyi mərkəzlərimiz, spa mərkəzlərimiz əlbəttə ki, premier klasda və eyni zamanda uşaq baxçamız da var ki, evladlarınızı rahatlıqla bu baxçalara apararaq körpə balalarımızla bərabər siz təhsilini də yetirə bilərsiniz. Və eyni zamanda gözəl bir fürsətim olacaq sizə. 18-ci mərtəbə ev alanlar, bax, bu şans yalnız sizə verilir. Belə ki, 18-ci mərtəbədə ev alanlara, bax, bu gördüyünüz hissə hədiyyədir. Deyəcəksiniz, bu hissəni nə edəcəm? Necə yəni nə edəcəksiniz? Yayda günəşdə bronzlaşacaqsınız. Qışda isə artıq o qarı, o təravəti hiss edəcəksiniz. Gecələrinizi isə ulduzları, ayı seyr edərək keçirəcəksiniz. Bu şansı əldə etmək üçün, mənə qonşu olmaq üçün indidən zəng edin, mənzillərinizi sifariş edin. Çünki mənzillərimiz çox az sayda qaldı. Mənzil almaq istəyənlər, diqqətiniz bizdə olsun. Gələcəyinizə yatırım kampaniyasına start verməniz haqqında düşünməyinizə artıq ehtiyac yoxdur. Büdcənizə uyğun təmirli və təmirsiz dəniz mənzərəli mənzillər sizin öhdənizə buraxılıb. Münasib qiymət, misilsiz keyfiyyət, əlverişli mövqədə yerləşən mənzil axtarırsınızsa, doğru ünvandasınız. Siz sadəcə istəyin, premier klas gerçəkləşdirsin. Salih bəy, elə istəyirəm, bax, siz də bizə bu danışdıq seriblar iflicə toxunmadıq. Bu mövzuda istəyirəm toxunasınız və eyni zamanda bilirəm ki, Azərbaycanın bir çox dilbər göğüş bölgələrinə gedərək bu mövzu ilə bağlı yaxından maraqlanmışsınız. Amma mən bir daha nəzərə çatdırmaq istəyirəm ki, bu günləri bizimlə bərabər Azərbaycana birgə yardım təşkilatı UAF-la birlikdəyik biz, UAFA ilə birlikdəyik biz və eyni zamanda elə təşkilatçısı Salih Nəsirov bizim qonağımızdır ki, çünki ictimai əlaqələrlə bağlı məlumatlar çox verməliyik və bu ictimai əlaqələrlə bağlı məlumatları bizə kim verir? Siz verirsiniz. O zaman bizi bax bu sahədə də məlumatlandırın. Çox sağ olun. Bayaqları reklamdan öncə valideynlər gözəl mövzuya toxundular ki, yəni bu diaqnoz qoyarkən bu həkimlər bunlara seçim vermişdir ki, ya əlil arabası, ya da mübarizə etməlisiniz, yəni getməlisiniz bunun arxasıncasına. Və ya da əstəğfurullah, Allah uzaq eləsin, evladınızı tələf etməlisiniz. Yox, deməlisiniz, ya da o xanım dediyi kimi dərmanlarla, tibbi yanaşma dərmanlarla. Mən istəyirəm ki, biz bu haqda maarifləndiririk sosial şəbəkələrdə kifayət qədər öz Facebook səhifəmizdə, yəni uafa.az, Instagram səhifəmizdə uafa.az. Amma bu kifayət deyil, çünki nə qədər insan bugünkü gündə internetdə sosial şəbəkədədir. Ona görə biz təşəkkür edirik ki, Xəzər TV-yə ki, bizə bir fürsəti yaradır və biz əhaliyə sizin televiziya vasitəsilə bu məlumatı çatdırırıq. Və onun sebral iflicə gəldikdə demək istəyirəm ki, bu vaxt daha da ətraflı mütəxəssislər danışacaqlar. Amma mən valideynlərə və ümumiyyətlə, əhaliyə demək istəyirəm ki, sebral iflic yəni mərkəzdən gələn bir paralişdir. Bu, heç bir tibbi müdaxilə yox. Beynin mərkəzində. Bəli, bəli. Yəni, bunun tibbi, yəni, cərrahiyyə müdaxilə ilə bunu çağaltmaq mümkün deyil. Yəni, buna oturub bunu möcüzə gözləmək. Bir çoxlar deyil, irisidir. Onu mütəxəssislər cavab verir. O biraz şübhəlidir, düzmü? Mən sadəcə demək istəyirəm ki, əziz valideynlər, vətəndaşlar,
Çox xahiş edirəm. Bu əlilliyin növü ilə bağlı bir mənalı bilməlisiniz ki, bu əlillik serebral iflicdirsə, bunun yeganə çıxış yolu erkən müdaxilədir. Yalnız erkənin nə qədər valideyn erkən uşağını götürüb müdaxilə etsə buna, bir o qədər onun reabilitasiya sürətli keçəcək, nəticəsi də göz qabağındadır. Yəni gördüyünüz kimi uşaq bu uşaqlar artıq inklüziv məktəbdə təhsildədirlər. Heç bir də tipik uşaqlardan fərqlənmirlər. Sosial inteqrasiya ediblər, idmanla məşğul olurlar, üzgüçülə gedirlər. Dostları yəni, var. Bu real. Bu yəni bunun kimsə düşünür ki, cərihə müdaxiləsi ilə bunun nə isə möcüzə bunu sağaltmaq mümkündür. Bəli, kontrakturanı yığışdırmaq olar. Amma yenə də bu ələ, qola siqnal beyindən gəlir. Bu hüceyrələr əgər orada yatıbsa, yaxud dəzədəlidirsə, bunu oyatmaq lazımdır. Bunu da yalnız reabilitasiya yolunu oyatmaq olar. Və ona görə də bu proqramın əsas məqsədi erkən müdaxilə. Deməli, pediatrları, deməli, mövcud olan klinikalarda pediatrları təlimləndirmək, yəni onları hazırlaşdırmaq ki, ümumiyyətlə, sosial reabilitasiya nədir, bu tip əlilliyə hansı yanaşma olmalıdır və buna görə də mən demək istəyirəm ki, biz bu tibbi proqramı, dövlət əhəmiyyətli bir proqramını artıq start vermişik buna 10 regionda. Sizin sözünüzə qüvvət, bu dəqiqə telefon xəttində bir dinləyicimiz var. Özü danışmaq istəmir, eyb etməz, narahat olun. Yəni mən deyərəm, ola bilə insan da həyəcanlanır. Okay. 7-8 zəng bir məsələ ilə bağlı gəlib ki, bu problemi, bax indi müraciət ediblər, düzdür, erkən deyil, uşaq artıq diaqnozu var. Neçə müraciət etsək, 12-13 yaşında, biz öz evladımızı, bax bu evladlarla eyni səviyyədə görə bilərikmi? Yoxsa artıq deyil, bizim üçün gecdir. Bu haqda mütəxəssis İrada xanım. İzləyir bizi xanım, yəni istəmirəm də ki, incisinlər. Siz bayaqdan söhbət onu eləyirik ki, birdən-birə valideynə etikamız var hər şeydən başqa. Demək olmaz ki, necə onun evladını biz tanımırıq. Birinci növbədə uşağı biz görməliyik, qiymətləndirməliyik, hansı bacarıqları var. Ümumdünya beynəlxalq nominklaturası var, hərəkətlərin qiymətləndirilməsi nominklaturası. Onun nomenklaturaya uyğun olaraq, əgər uşaq hansısa bir hərəkətləri bacarırsa, bəli, sənə imkan verir, proqnoz verəsən ki, 2 il ərzində, məsələn, deyək ki, uşaq oturmağı bacarırsa 2 yaşında, həmin nomenklaturaya əsasən, mən köbut deyənim, dəqiq cədvəl əsasında ola bilər, yadımda deyil, proqnoz verə bilərik ki, 2 yaşında oturubsa uşaq, bəli, artıq 4 yaşında gəzəcək sizin uşağınız. Yəni, bu, serebral iflicli uşaqlara aid bir nomenklaturadır. Necə ki, evladımız dünyaya gəndə deyirik ki, uzağı yaş yaş yarımında gəzir. Bəli, yəni, çünki burada her şey gec baş verdiyi üçün o müddət də var ki, biz onu deyə bilirik. Yox, əgər 2 yaşında bu uşaq yalnız uzana bilirsə, hələ oturmursa, deməli, təbii ki, 4 yaşında gəzə də bilməyəcək. İndi bu sualı verən xanımın da biz evladını görməliyik, baxmalıyıq. 12 yaşında nəyə qadirdir bu uşaq? Ondan sonra demək olar ki, proqnoz necə olacaq? Bizim uşaqların səviyyəsinə gəlib çata biləcək, yoxsa yox. Yəni, belə kör-köranı... Çünki uşaqları görürlər və deyirlər ki, hala olsun, təbii, sərdə bax. Təbii, amma bəli, bir şey var. Yəni, erkən müdaxilədən danışanda bunu xüsusi qeyd edəcək yəqin ki, heç vaxt ümidi itirmək olmaz və bizə bəzən elə gəlir ki, bu uşaqlar dərk eləmirlər, danışmırlarsa, heç nə başa düşmürlər, fikirlərini bizə çatdırmırlarsa, biz onları başa düşmürüksə, elə bilirik ki, onların intellektləri bizdən daha zəifdir. İndi, bəzən hətta yox. Valideynlərimiz balaca bir şeydən şikayət edirlər, yəni şikayəti də çatdırmağa hazırıq. Deyirlər ki, dediniz ki, bugün sabah çalışmırsınız. Amma çalışmır, bizim suallarımız var. Suallarınız varsa, bax, elə ekrana biz indi öz nömrələrimizi çıxarırıq. Düzdür, hər kəsi çalışdıra bilməyəcək, ona görə üzr istəyirik. Efirin axırına qədər qonaqlarımızı saxlayırıq. Suallarınızı elə indi, kim birinci düşdü? Yəni, telefonlar bir nömrədir, bu bir nömrədə kimindir qismətinə zəngə düşə bildirsə, suallarını cavablandırmaq üçün mütəxəssislər burada var. Amma həftənin birinci günündən, beşinci günü kimi bizim dəyərli dostlarımıza müraciət edə və yaxud da ki, Instagram və Facebookda mütəmadi olaraq 24 saat. Bax, bu dəqiqə Facebookda hara daxil olub yazsınlar. Hal-hazırda Facebook-a uafa.az daxil olub, orada mesaj göndərə bilər. U-A-F-A, yəni belə deyək də, Ülkər Ayan, Firuzə Ayan. Hərifləri rahatlıqla sizə dedim və əlbəttə ki, efirdə də görürsünüz. Çətinliklə bir şey yoxdur. İstər Instagramda, istər Facebookda. Instagramda uafa.az, uafa.az-a daxil olub, direktə yaza bilərlər. Yəni, demək istəyirəm ki, nömrələr işləmir. Çünki insanlar... Öz ailələri var, işlədilər, yəni evə qayıtmalılar, bunlar da iş günləri var da, təbii ki, bunlar da istirahat günləri də olmalıdır. Amma Instagram, Facebook, yəni onu biz, adminlər onu görür, lazım olan ötürür, telefonla əlaqə saxlayırıq ki, mütəxəssislər ki, təcili nəyəsə bir olanda ki, bəs mütəxəssislərə ünvanlayırıq həmin sualları ki, onlar
Əlaqə nömrəni saxlayırlar və beləliklə də yəni bu problem deyil. Yəni 24 saatdır biz çalışırıq əslində. Rayonlara niyə getmişdiniz? Rayonlara bölgələrində nə edirdiniz? Axtarırdınız. Çünki Bakıda bu problemi biz görə bilirik. Gördük, bəli. Amma bölgələrdə bu daha qabarıqdır, düzdürmü? Tamamilə düz buyurursunuz. Şəhərdə, mərkəzdə kifayət qədər reabilitasiya mərkəzləri də var, mütəxəssislər də var. Lakin rayonlarda təbii ki heç nə yoxdur. Və ona görə də bu boşluğu doldurmaq üçün ona görə də rayonlarda yəni imkan yoxdur valideynlər durub gəlsin Bakıya. Və ümumiyyətlə də çox Bakıda yaşayanlar da heç o qədər bilmirlər ki belə mərkəz var. Məsələn bizdə Joy mərkəzi var. Onun nömrəsi də orada ekranda görə bilərsiniz. 5 10 54 87. Yəni qabaq uşaqları götürüb imkanlı valideynlər üz tuturdu xaricə. Məsələn müxtəlif digər ölkələrə ki orada 10 günlük bir həftəlik reabilitasiya keçirdi. Amma görün bu nə qədər bahadır. Bunun bilet pulu, otel pulu, yemək pulu, qalmaq pulu, 10 günlük reabilitasiyanın pulu və ümumiyyətlə əgər biz reabilitasiyanın nəticəsini görmək istəyiriksə bu davamlı olmalı, hər gün olmalı. Bu uşaqlar bizim mərkəzə gündəlik olaraq illər ərzində gəliblər, bəhrələniblər və bu da bunun nəticəsidir. Bunlar 10 gün gəlsə, bəli 10 gün ərzində o həmin vaxt ərzində faydasını görərlər, amma ondan sonra fayda olmayacaq. Ona görə də fayda davamlı olması üçün biz mərkəzlər yaratdıq. Bakının özündə və dedi və indi mən sadalayacağam regionları. Həmin regionlarda biz artıq start vermişik. Deməli bu proqram, tibbi proqram, yəni bu erkən müdaxilə proqramı, deməli VIP-nin tərəfdaşı CSP, yəni Cənubi Qafqaz Boru Kəməri, deməli şirkəti tərəfindən belə sərmayə maliyyələşdirir bu proqram. Və bunlar pulsuz, deməli 10 regionda Hacıqabul, Kürdəmir, Ucar, Ağdaş, Yevlax, Göranboy, Samux, Şəmkir, Tovuz, Aqstafa rayonlarında artıq bu proseslərə başlayıblar. Burada nə baş verəcək? Deməli, mövcud dövlət klinikada, poliklinika, uşaq bağçaları, məktəb, deməli, bunların əzlində bizə otaqlar artıq ayrılıb. Və burada mən xüsusi təşəkkürümü bildirmək istəyirəm Səhiyyə Nazirliyinə, Psixoloji Sağlamlıq Mərkəzinə ki, burada bizim bu proqram, bu layihədə, bu proqramda bizə bunlar tərəfdaşdılar və dəstəkləyirlər bu proqramı. Bu proqram çərçivəsində deməli biz UAFA olaraq mövcud olan ayrılmış otaqlarda bu Səhiyyə Nazirliyinin ocaqlarında pediatrları təlimləndirəcəyik. Yəni erkən müdaxilə ilə bağlı. Çünki bu günə kimi 0-3 yaş bizdə bu proqram xüsusən 0-3 yaş arası uşaqları əhatə edir. Bizdə sizdən xahiş edəcəm ki, bir gün mənim üçün də bundan bir dənə bir balaca böyüyünü cəlb gətirsəz, biz daimi olaraq onu efirdə qoyarıq. İnsanları daimi olaraq maarifləndirərik. Təbii ki, baş üstə. Niyə də yox? Çox sağ olun, minnətdaram. Yəni siz bu qədər buna yer ayırırsınız. Yəni əhəmiyyətini dərk edib yer ayırırsınız. Mən ümumiyyətlə Xəzər TV-nin rəhbərliyinə sizə şəxsən böyük təşəkkürümü bildirirəm ki, belə bir imkanı yaradırsınız ki, əhalini biz maarifləndirək, məlumatlandıraq, onlara seçim verək. Salih bəy, növbəti hədəf aradır. Bax, inşallah növbəti bura qədər gördüyünüz işlər çox gözəldir. Həqiqətən də təqdirə layiqdir. Növbəti hədəf aradır. Növbəti hədəf bu deməli proqramları dövlət ötürmək və ölkədə sosial islahatları, köklü sosial islahatı həyata keçirməkdir. İstər səhiyyə sahəsində, istər təhsil, istə sosial müdafiə sayəsində. Biz artıq kifayət qədər bu islahatı həyata keçirmişik keçmişdə və indi də onu davam edirik və bugünkü mövzumuz erkən müdaxilə ilə bağlı. Mən orada görürsüz ekranda telefonların aşağısında sayt var, veb sayt var. uafa.az/03, yəni 03 yaş 0-3, yəni 3 yaş arası uşaqları əhatə edir bu proqram. Orada o saytə daxil olarkən əziz valideynlər və tanışıcılar, orada siz evdə olarkən öz uşağınızı qiymətləndirə bilərsiniz. Mən o saytı gördüm və çox bəyəndim. Aylarla qoymuşsunuz. Bəli. Hansı ayda uşaq necə olmalıdır? Bəli. Orada deməli erkən müdaxilə nə deməkdir? Əlilliyin erkən vaxtda müəyyənləşdirilməsi və lazımi preventiv metodlarla onun qarşısını almaq və onu reabilitasiya yoluna bərpa etməkdir. Orada hər əyəm sizin uşağınızda əlamətlər var da, geridə qalma, inkişafdan geridə qalma əlamətləri var. 2 ayda, 3 ayda, 4 ayda, 5-6 ayda əyəm o əlamətlər siz görürsünüzsə, yoxdursa uşağınızda, artıq siz başlamalısınız bu vaxta düşünməyə ki, aha, mənim uşağım desən düzgün inkişaf etmir. Bu biz o müxtəlif aylarda o nə etməlidir? Oturmalıdır, yeməkləməlidir, durmalıdır, gəzməlidir. Əyəm o əlamətlər yoxdursa bizdə bir üzündədir. Uşaq valideyn gəlir poliklinikaya, həkimin yanına, üzr istəyirəm. Deyir ki, mənim uşağım danışmır. Həkim deyir ki, neçə yaşı var? Deyir, 3 yaşı var. Deyir, oğlan uşaqdır. Danışar, biraz gec danışar. Bu belə deyil.
Necə nə gec danışır? Deyirlər, qız uşaqlar tez gedir, oğlan uşaqları az gəlir. Ümumiyyətlə, bu stereotiplərə, bu stigmalardan uzaq durmaq onları lazımdır. Onları artıq dağılmaq lazımdır. Onlar hamısı əfsanalar, bunlar hamısı bəhənələrdir. Bunlar, siz inandırım sizi ki, uşağınızda hər gün proses gedir. Bu prosesi nə qədər erkən müdaxilə etsəniz, bir o qədər də onun inkişafı belə görəcəksiniz. Baxalım, azda telefon xəttində bir dinləyicimiz var. O da bu problemlə bağlı bizə müraciət edib. Buyurun, dəyərli dinləyicimiz, eşidirik sizi. Sabahınız xeyir. Sabahınız xeyir. Sabahınız xeyir. Salamlayıram bütün qonaqları. Sizə təşəkkür edirəm ki, belə bir veriliş hazırlayırsınız. Bu uşaqları nəzərdən qoymursunuz. Hamının qabardırsınız bu belə bir şeyi. Məndə də belə bir uşaq var. Fərqli uşağınız var. Sual vermək istəyirəm Salih bəyə. Artıq oğlumun 13 yaşı var. Atası 3 il əvvəl rəhmətə gedib, dözmədi. İndi mən istəyirəm ki, tək qalmışam, bilmirəm nə tər eləyim ki, mən o uşağı... O atası rəhmətə gedəndən sonra heç nə eləyə bilmirəm də, başa düşün məni. Siz İndi Bakıda yaşayırsınız mı, yoxsa rayonda, bölgədə? Bəli, Bakıda yaşayıram. Bakının hansı rayonda yaşayırsınız? Xətay rayonu. Deməli, xanım, birincisi, bu uşaqla bağlı deyə bilərəm ki, siz gördüyünüz nömrələr var. Yəni, birinci gün inşallah səhər çağı əlaqə saxlayın. Onlar şəhər nömrələridir. O əlaqə saxlayın bizim bu mərkəzlərlə və sizin üçün vaxt təyin olunacaq və siz uşağınızla bərabər gələ bilərsiniz bizim mərkəzimizə və sizə baxıb qiymətləndiriləcək uşaq. Yəni, biz hər uşağı əvvəlcədən qiymətləndirik, baxırıq. Ondan sonra fərdidir, bu yanaşma fərdidir. Hər uşaqdan uşağa fərq var. Heç kim deyə bilməz ki, sənin uşağın düzəlməz və yaxud sənin uşağın iki aya düzələcək. Bu mümkün deyil. Uşaqdan uşağa fərq var. Uşaq bir var ki, gec götürür, bir var ki, tez götürür. Ona görə siz ümidinizi bitirməyin. Belə bir mərkəzləri var, UAFA var və sizin kimi vətəndaşlar üçün biz xidmət göstəririk. Və siz Allah inşallah... Allah sürəyinizə görə versin, Həsəliyə bəy. Birinci gün inşallah zəng edin, siz növbəyə durun. Və sizi çağıracaq biz mərkəzə, uşağınızla bərabər inşallah baxarıq sizə, heç də narahat olmayın. Bəli, həqiqətən də bugün çox gözəl bir işlə məşğul olduq. Bugün bizi izləyən izləyicilərimizə bir daha səslənərək demək istəyirəm ki, UAFA həqiqətən də təkcə ailələrə yox, bax, elə sizlərə də yardım olacaq. Evinizdə fərqli uşaq yoxdursa, o demək deyil ki, biz bundan sığortalanmamışıq. Bu, o deməkdir ki, biz ən əsası bu haqda bilməliyik. Məlumatlanmalıq ki, ətrafımızda, ailəmizdə, qohumumuzda, qonşumuzda fərqli uşaqlar var, onlara yardım edək. Necə ki, deyirik ki, ailəmizin, evimizin dəyərli bir köşəsi varsa, bax, o da bizim ən dəyərli dostlarımızdan biridir ki, UAFA-dır ki, bizimlə bərabərdir bu işdə. Təşəkkür etmək istəyirəm sizə. Və bizim dəyərli dostumuz Yuvam haqqında sizə qısaca olaraq məlumat verəcəm. Və Yuvamdan da qeyd edəcəm ki, sizin ailələriniz üçün özəl şanslar var. Bu şans nədən ibarətdir deyəcəksiniz? Hal-hazırda Yuvama müraciət etsəz, 24 il, 2 il müddətinə rahatlıqla Yuvamdan istədiyiniz mebeli faizsiz 1, kreditsiz 2, banka getmədən yerindəcə rəsmiləşdirilən yalnız və yalnız şəxsiyyət vəsiqənizə əsasında rahatlıqla əldə edə bilərsiniz. Və nəzərinizə çatdırıram ki, eyni zamanda Yuvamda gözəl bizim xalçalarımız, pərdələrimiz var ki, bu pərdələr 6 və 12 ay ərzində sizə faizsiz, yenə də banksız və yerində rəsmiləşdirmə ilə verilir. Faiz yoxdursa nə gözəl qiymət əsasında əldə edin və birdən bir gözəl şansımız da var ki, bu şans yalnız 10-12 nəfər insana bəxş olunacaq. O şansdan siz də yararlana bilərsiniz. Belə indi isti-isti Yuvama yığaraq, Fira'nın verilişində Fira'dan gözəl bir təklif eşitdim. Onu deyərək bu şansdan yararlana bilərsiniz. Qonaq otağı, yataq otağı alana, naxt pulla alana, qonaq otağı, özəl seçdiyiniz qonaq otağı Yuvamdan sizə hədiyə olunacaq. Bu şansdan yararlanmaq üçün elə indi istəyirsiniz, Yuvamla əlaqə saxlayın. Mobilyada möhtəşəm kampaniya başladı. Yataq dəstri naxt alana, qonaq dəstri hədiyə. Divan dəstri naxt alana isə televizor və ya kondisioner hədiyə. Bir otağın pərdəsini alana, ikinci otağın pərdəsi hədiyə. Üstəlik mağazalarımızda istədiyiniz mebelləri və pərdələri faizsiz, zaminsiz, arayışsız, banka getmədən 24 aya qədər hissəsiz ödəməklə əldə edə bilərsiniz. Bu fürsət hər zaman ələ düşmür. Elə indi zəng vurun. Telefon 055-603-4462. Yuvam Mobilya. Həyat Yuvam Mobilyadan başlayır.
Bəli, davam edirik və bu mövzunun çox belə maraqlı və lazımlı bir hissəsi də var ki, xüsusilə ana bətnində və yaxud da ki, artıq dünyaya uşaq gəlirsə, hansı simptomlara biz diqqət yetirməliyik, düzdürmü Salibə? Tamamilə düz buyurursunuz. Biz istəyərdik ki, indi sizin efir vasitəsilə canlı olaraq bütün vətəndaşlara və xüsusilə analar diqqətli olsunlar. Deməli, doğuş öncəsi, doğuş sonrası, ümumiyyətlə, hansı simptomlar bu serebral iflicə gətirə biləcək simptomlar haqqında daha geniş, daha ətraflı bizim mütəxəssis, uşaq inkişafı mütəxəssisi Züleyxa xanım deyəcəkdir. Buyurun, Züleyxa xanım. Mən ümumiyyətlə demək istəyirəm ki, yəqin hamımız bunu bilirik ki, ümumiyyətlə, hər bir problemi həll etməkdən sonra, yaranandan sonra həll etməkdənsə, onun profilaktikası daha yüngül, daha rahat başa gəlir. Ona görə biz səbəblərini bilməliyik. O xanımlar ki, hamilə olmağa hazırlaşırlar, uşağı dünya gətirməyə hazırlaşırlar, onlar öncədən mütləq gərək həkim müayinəsindən keçsinlər. Çünki serebral iflicin ümumiyyətlə perinatal səbəbləri var. Yəni, doğuşdan öncə, doğuş prosesində və doğuşdan sonra ilk bir neçə ay, bəzi alimlər 2 ilə qədər deyirlər, bu dövrlərdə yarana səbəblər olur. Deməli, ümumiyyətlə, serebral iflic mərkəzi sinir sisteminin zədələnməsi ilə gedir. Və hərəkət, əzələ sisteminin disfunksiyası, hərəkət koordinasiyasının pozulması, intellektual inkişafın ləngiməsi ilə gedən bir xəstəlikdir ki, buna da səbəb doğuşdan öncəki dövrdə. Deməli, ən birinci onu deyim, çünki bizdə bu dəqiqə Azərbaycanda çox yayılıb. Erkən niqahlar ki var, o erkən yaşlı xanımlar dünyaya uşaq gətirəndə bu problemlə uşaq doğula bilər. Vaxtından tez doğulan uşaqlar, hipoksiya ilə, şəkərli diabetli, qohum niqahlar... Bu da ayrıca bir mövzudur, bu arada mütləq verilişdə müzakirə edəcəyik. Rezus konfliktlər... Müxtəlif infeksiyalar, analarda müxtəlif infeksiyalar. Yəni, bunlar hamısı... Çanağın anatomi quruluşları. Çanaq, dar çanaq. Bunlar hamısı, deməli, belə serebral iflicin yaranmasında, ana bətnində yaranmasına səbəb olan bir səbəblərdir. Amma bu faktorlar, səbəbləri rahatlıqla, bax, bilən-bilməyəndə, rahatlıqla sizə müraciət edə bilər. Həftə 2-5 gün Azərbaycana birgə yardım təşkilatı olan UAFA siz də müraciət edin. Müraciət edin ki, onlar sizi bu sayədə marifləndirsinlər. Çünki bizim həkimlərimiz, bizim peşəkarlarımız var. Niyə də bizə müraciət etməyəsiniz? Sizə təşəkkür etmək istəyirəm. Təşəkkür etmək istəyirəm ki, bu günləri, bax, bu şənbə səhərini bizim bərabər olduz. Balaca balalarımıza təşəkkür etməyəcəm. Xüsusilə Sadiqə və Eyvaza. Unutmuruq ki, sabahları şəxsən mən sizi Oyan Azərbaycandan salamlayacağım dostlarım. Və dəyərli izləyicilər sizinlə təşəkkür edərək sağollaşmaq istəyirəm. Çünki bu günlərdə həqiqətən də özəl günlərdən birini yaşadıq. Elə bir günlərdən birini yaşadıq ki, bu günlər önəmli bir mövzunu müzakirə etdik. Siz də bu mövzudan yan qalmayın. Yan qalmayın ki, sizin də evinizdə fərqli bir evladınız ola bilər. Ona görə də unutmayın, UAF daim sizinlə bərabərdir. Eləcə də biz Oyan Azərbaycan olaraq. Bugünlük bu qədər deyirəm. Sabahlar yenidən sizi salamlayacağım və düşünmək istəyirəm ki, sabahın anonsunu günlərimiz hazırla gələn anonsla bərabər keçmək istəyirəm. İstəyirəm sabah bizim efirdə nələr olacaq, dəyərli izləyicilərimiz onu izləsinlər. Bugünlük bu qədər. Sabah Oyan Azərbaycanda görüşərik. Bu bazar səhəri Oyan Azərbaycanla oyanan tək siz deyilsiniz. Televizorun səsini ucaltsaq, üstəlik qonşular da oyanacaq. Hələ bu harasıdır. Bu fira 8 tamamdan müğənniləri də oyadacaq. Bəs deyirdin oyanmayacaqlar. Bu meydan, bu şeytan. Bacarırsan sən də gəl. Meydanda müxbirlərinə də yer ver ay fira. Ver ki, onlar da bizi marifləndirsinlər. Siz izləyin. Fira isə qonaqları ilə Baku Pikin fotokameralarına pozlar versin.